Salam dəyərli Yeni Müsavat oxucuları, bizi Facebook üzərindən izləyən tamaşaçılarımız, izləyicilərimiz Sevişdir Mağazın təqdimatında daha bir canlı yayın verilişində sizləri xoş gördük. Həftənin 5 iş günü ərzində sizi, bizi, cəmiyyəti maraqlandıran mövzular və onları işıqlandıran qonaqlarla, şərh edən qonaqlarla qarşınızda oluruq. Bugün bizim mövzumuz mediadır. Son bir neçə gündə, daha dəqiq desək, son 10 gündə medianın həyatında fərqli proseslər baş verir, yeni istiqamətlər, yeni açılımlar olur və bu medianın, xüsusən də çap mediasının həyatında yeni mərhələyə keçid deməkdir. Bu mövzu eyni zamanda reket jurnalistlərlə bağlı aparılan əməliyyatlar, onların həbsi, çap mediasının düşdüyü durumdan çıxmaq üçün təkliflər və s. Bütün bunlar bizim son gündə medianın həyatında baş verən hadisələr və müxtəlif baxış bucaqları tələb edən mövzulardır. Yaxın dəqiqələr ərzində biz bunu mediaya müxtəlif baxış bucağından baxan iki qonağımızla onu müzakirə edəcəyik. Bugün bizim studiyamızın qonağı gördüyünüz kimi Mətbuat Şurası İdarə Heyətinin üzvü, eyni zamanda Sədr Mavinin Müşfiq Ələsgərli və Xural.com saytının baş redaktoru Əvəz Zeynalıdır. Hər ikinizi xoş gördük. Təşəkkür edirəm studiyamıza gəldiyiniz üçün. Çox bilirəm, hər ikinizin çox gərgin qrafiki var. Hər nədirsə son günlərdə ümumiyyətlə qonaqlarımızı tapmaq və studiyaya dəvət etmək çox çətin olur, çünki hamının gərgin qrafiki var. Amma yenə də bu gərginlikdə gəldiyiniz üçün təşəkkür edirəm sizə. Mən o dediyim, sadaladığım mövzuları keçməmişdən əvvəl öncə Əvəz bəydən bir məqamı soruşmaq istəyirəm. Çünki Əvəz bəy türklər demiş ki, ayağının tozu ilə Qarabağ komitəsinin iclasından gəlib. Hansı o iclas ki, biz özümüz az öncə canlı yayında onu izlədik, xeyli qalmaqallarla müşahidə olundu, şoka girə-girə izlədik. Hətta İskəndər Həmidovun istefası, hakimiyyətə işləməkdə suçlaması, bəzi oradakı komitə üzvlərini bəy nələr olur? Ha, yəni proses nə, hara doğru gedir? Bir onu soruşum sizdən. Ümumiyyətlə, ölkədə gərginlik hakimdir. Bəli. Yəni, sağ olsun, Müşfiq bəyin təmsil elədiyi cənab bu gərginliyi yaradıb. Yəni, bu ölkə bir patlamağa hazır olan, elə bir bağlı çəlləyi kimi bir şeydir. Hamı onun nəsibini alır təbii ki. Qarabağ Komitəsinin iclasında bugün şəxsən mənimlə gözləmədiyim proseslər baş verdi. Mən maraqlıdır ki, bir iki gün bundan əvvəl bir status yazmışdım ki, özümü hər tərəfdən güllələnmiş hesab edirəm. Onda ailəm bir-birinə dəymişdi, sən demə bu mənə hardansı gəlmişdi. Oradan da bugün özüm elə bir neçə yerdən güllələnmiş hesab elədim. Mənə biraz yaxşı təsir bağışlayam, amma gözləmədiyim sağda Qarabağ Komitəsinin təsisçilərindən bəzi adamlar toplantını tərk elədilər, müəyyən ittihamlar səsləndirildi. Bunların hamısı canlı yayında baş verib deyə mən deyirəm. Sonra da hörmətli İskəndər bəyin ardınca Gələcək Azərbaycan Partiyasının sədri və onun adamları təsisçilikdən və özgürlükdən imtina etdiklərini söylədilər. Belə, mən də sizin kimi sadəcə orada eşitdim, orada biraz şok oldum. Amma anlamadığımız, əslində təxminən bilirik, amma eyni zamanda da böyük çapda anlaşılmayan hadisələr baş verir, qarşılıqlı ittihamlar oldu. Mən bu ittihamların heç birində iştirak etmək istəmirəm. Hamı bilir, ölkə balacadır, amma kimin hara işlədiyi, kimin adam olduğunu təxminən bu ölkədə bilməyən adam yoxdur. Amma belə bir hadisə olmamalıydı. Belə bir üzücü hadisəni gərək Azərbaycan cəmiyyəti məhz Qarabağ Komitəsi yaşamamalı. Yavuşun, qısaca bir məqamı soruşum, sonra gecək söhbətimizə, debatımıza dair dəyək desək. İskəndər Həmidov sizləri hakimiyyətdə işləməkdə suçladı, daha dəyək isə bir çoxlarını açıqdan, bağ çəkərəkdən. Necə hissdi bu his? Çünki adəti üzrə biz öyrəşmişik ki, müxalifət tamamən fərqli cinahları hakimiyyəti işləməkdə suçlur, indiki halda isə hədəfsizsiz. Valla, mən özümü hədəf hesab eləmirəm Əvəz Zeynalı olaraq. Yəni, kim ki, mənə sözünü deyir, hamı bilir. Yox, fərd olaraq demirəm, ümumən kateqori olaraq demək istəyirəm. Durum, orada bəzi adlar da səsləndi, bəzi komitələrdə, qurumlar da səsləndi. Amma ikicə, elə bir iki dəqiqə əvvəl elə həmin hörmətli general İskəndər Həmidov, hamının burada təmənnasız Qarabağa xidmətdə də xidmət elədiyini deyirdi. Yəni, insanlar əsəbləşəndə bu böyük sevgidən böyük nifrətə çox bir an məsələsidir da. İnsanlar biraz qəzəbli olanda, hissli olanda negativ tərəfləri həmişə deməyə çalışırlar. Amma pozitiv insanlarda işlər yaxşı olanda daha gözəl şeylər deməyə çalışırlar. Mən işin biraz o tərəfindən baxıram. Hesab edirəm ki, Qarabağ Komitəsində kim hara işləyir, hamı cəmiyyət bilir. Amma Qarabağ Komitəsi küll olaraq Qarabağ məsələsinin Azərbaycan cəmiyyətində ayaqda qalması üçün bir vasitədir. Və salam, bizim bir missiyamız var, mən bugün orada da dedim o hadisədən də sonra. Qarabağ məsələsi Azərbaycanda dik dayanmalıdır.
ve prioritet mövzu olmalıdır ki, Qarabağ Komitəsinin yarandığı gündən də bugünə ölkənin siyasi hakimiyyətinə də bu qurumun təsiri olub. İctimai siyasi fəallığın artmasına da Qarabağ Komitəsinin təsiri olub. Yəni, insanlar məncə getsin, amma qalanları da ittiham eləməsin. Çünki kimdir, Hədrəti İsaidov deyildi ki, mühakimə etmə, mühakimə olunarsa. O baxımdan mən o ittihamlardan o qədər narahat deyiləm. Əslində, özümə də götürmürəm heç bir sözü. Və, amma komite olaraq, məncə biz daha güclü, daha hərəkətli, daha məsuliyyətli bir dönəmə qədəm qoyuruq. Çünki Qarabağ məsələsi 2019-cu ildə çox ağır və çox dumanlı bir məsələdir. İstə hakimiyyət də bunun üstündə düşünür, müxalifət də düşünür, xalq da düşünür və əslində biz Azərbaycan xalqı olaraq, hər zaman dediyim sözü deyirəm, Azərbaycan xalqı olaraq əslində biz Qarabağ məsələsində başqa heç bir oyunların olmadığını göstərən əsas amil bizik. O baxımdan belə şeylər məncə Qarabağ məsələsini gündəmdən salmayacaq. Sualı siz Əvəz Bəyə ünvanladınız. Sadəcə səmim ortamdan istifadə edib bir şey demək istəyirəm. Əslində, Əvəz Bəy deyir, şoka girdim, orada şoka girməli bir şey yoxdur. Çünki iş elə gətirib ki, Əvəz Bəyin yaşının təcrübəsinin elə vaxtıdır ki, biz Azərbaycan siyasının bütündə çox şey görmüşük. Nədir? Yəni, təqribə reportörümüzla bəlli bir dönəmdə paralel keçib. Qardaş, eyni qrup insanlardır. Mən fəaliyyətdə olduğum dövrdə o qrup insanların təqribən 96-cı ildə mən aktiv jurnalistikadayım bugünə qədər bir təqribən bir 30 qurum yaradı və o qurumu öz əmlərini parçaladıqlarına, qarşılıqlı ittihamlarla yola saldıqlarına şahid olmuşam. Sadəcə ortada nə baş verir? Çox təəssüf ki, bunlar ən müqəddəs adları, ən müqəddəs mövzuları götürürlər və sonda çeynirlər. Bax, problem ondadır. Yəni, Qarabağ mövzusu elə mövzudur ki, gərək bu məsələni heç nə özə ad götürərdiniz, nə onu o formata gətirərdiniz, nə o formatda müzakirələr olsun, eləsin. Amma siyasi ambisiyaların belə deyək ki, predmetinə çevrilmək bir yol verilməzdir. Bu, ümumi Azərbaycan bir məsələsidir, ümumi millət bir məsələsidir. Amma təbii ki, oradan başqa bir şey də gözlənilmirdi. Çünki ortada tarix var, təcrübə var. Bir daha deyirəm, mən əvvəlki dövrü demirəm, 96-cı ildən bugünə o format insanların bir 30 dənə o cür təşkilat yaradıb dağıtmalarına şahidi olmuşam. İcazə verin mən. Mövzumuza keçə bilmək. Elə sözlərdir ki, mən ona mütləq reaksiya verməliyim. Birincisi, bu hadisələrin içərisində biz fərd olaraq deyil. Əslində, mən fərd olaraq deyirəm ki, mən bu oyunların heç birinin içərisində olmamışam və s. və yaraq. Amma son illərdə Qarabağ Komitəsi qədər uğurlu bir format olmayıb. Ömrü nə qədərdir bu qurumun? 6 aydır. 6 aydır Qarabağ Komitəsində. 6 aydır biz yetərincə qalmaqalar işitmişik də bu qurumdan bağlı. 30 ilin, 40 ilin eləmədiyi, görülmədiyi işləri görüb. Azərbaycanda icebergləri yerindən tərpədir. Azərbaycanda siyasi müxalifət tamamilə bəlkə də Müşfiq bəyin öz fikirlərinə görə haqlı ola bilər. İnsanlar deyə bilər ki, bunlar elə 30 ildir siyasi meydandadır da. Amma onun səbəbləri də başqadır. Bunu siyasi meydanda saxlayanlar var. Bu məsələləri siyasi meydanda saxlayanlar var, Azərbaycanın demokratikləşməsini istəməyənlər var, Azərbaycanda azad seçkilərin keçirilməsini istəməyənlər var. Bircə dənə normal azad seçkidə hər şey yağ-yağ olur, ayran-ayran. Gözümüzün qabağında ətraf dövlətləri biz görmüşük, yenilənmənin necə olduğunu görmüşük. Ona görə də o prizmadan, o ənənəvi yap və hakimiyyət prizmasından baxmaq ki, əşi, bunlardan başqa şey də gözlənməzdir. Bu doğru format deyildi filan. Bu əksini sübut etmək üçün şansınız var idi. Onları yak yetişdirmir. Onlara düzgün deyirsiniz ki, bu insanlar hərəsi bir tərəfə bağlıdır. Onları saxlayan qüvvələr var. Əslində, tanışdığımız da odur ki, təbii ki, ixtiyarları əllərində olmayan insanlardır. Yox, ola bilər ki, bilirsiniz, bu demokratik inkişaf və qurumların demokratik olmasından tamam ayrı problemləri var. Üstünlükləri də var. Məsələn, biz canlı yayın bugün kifayət qədər müzakirə elərdik, canlı yayın verdik. Tədbirlərimiz canlı yayın verdik. Biz bundan çəkinmirik ki, biz o canlı yayını verməsəydik, oradakı olan hadisələrdə heç bu qədər çıxmazdı, düzdürmü? Amma qoy olsun, biz cəmiyyəti bağladıqca, bu bir balaca komitədən tutmuş, böyük bir dövlətə qədər aiddir. İndi biz müşrik bəyənə elədiyimiz söhbətdə də onu eləyəcəyik. Siz pəncərələri bağlayacaqsınızsa,
Siz söz demək ehtimalını ortadan qaldıracaqsınızsa, siz canlı yayınları ortadan qaldıracaqsınızsa, cəmiyyət belə olacaq. Dəyişməyəcək. Amma hamısı var, hal-hazırda bütün canlı yayınlar davam edir. Amma doğru bu çox yaxşı bir şeydir. Hı-hı. Bu cəmiyyətin inkişafında, baxın, 6 aydır Qarabağ Komitəsi yaradılıb. Bir dənə miting keçirdi. Arxasında heç bir siyasi qüvvə olmayan, əslində haqqında da hər şey deyilən, o ora işləyir, bu bura işləyir, amma bir sabit bir lideri olmayan, kollegial idarə olunan bir qurum Azərbaycanın bütün reallığını dəyişirdi. Qarabağ məsələsində xalqın əlini gücləndirir. Əslində bu normalda hakimiyyətin də əlini gücləndirməlidir. Hakimiyyət nə üçün onun əleyhinə tutaq ki, istifa mitingləri səsləndirənlərə icazə verir, səsləndirilən şüarlar olan mitingə icazə verir, amma Qarabağa azadlıq məsələsini icazə vermir. Məsələn, bunun özü düşündürücü deyilmi? Və dalbadal da belə hadisələrin olmağı şəxsən mən də komplo teorisi demirəm. Biz onsuz da gözləyirdik ki, nə vaxtsa nəsə ola bilər. Amma belə, yəni... Xalq adından çıxış edən təşkilatın legitimliyi olmalıdır. Xalq adından çıxış edən problem ondadır ki, hər yerinə duran özünü xalqın təmsilçisi elan edir. Xalqın adından bir siyasət yürütməyi elan edir. Qarabağ komitəsi. Qarabağ komitəsi heç bir zaman mövzu müqəddəsdir, əlbəttə Qarabağ müqəddəsdir, xalqın malıdır, xalqın problemidir, dövlətin problemidir, amma bu cür müqəddəs mövzulardan istifadə edib özünü kimliyini büruzə vermə bağışlanmazdır. Dediyimiz odur. Yox, amma cəhətlər mən davam etdim məsələyə. Məncə də bu da yekunlaşaq çünki həmin o dediyim Qarabağ komitəsində bu gün baş verənləri biz zaten geniş bir formatda çünki az öncə baş verib Qarabağ komitəsinin mandatı. Onu müzakirə edəcəyik. 10 min adamlıq miting verib. Onunla bərabər. Pardon, onunla bərabər 29 sentyabrda Qarabağ komitəsinin mitinqi 10 min insana qədər bizim son illərin ən güclü mitinqlərindən biri idi. Birincisi mandatı verir. İkincisi axı kim Qarabağ komitəsinin adından, millətin adından danışır? Ki, kimin o səlahiyyəti yoxdur. Biz sadəcə problemin Azərbaycan xalqına aid olduğunu və Qarabağ üzərində oyunların olmasını Azərbaycan xalqının icazə verməyəcəyini bəyan edirik. Missiyamız da odur ki, bu məsələ gündəmdən düşməsin. Amma siyasi gündəmin zirvəsidir. Hələ də 6 aydır zirvədə qalır bir komitədən baş verən proseslər. Bunun özü millətin bu problemə sahib çıxdığını göstərir. Aydın. Cəzə verin indi bizim üçün daha maraqlı və gəlbəttə oxucularımız üçün də yetərincə həm də maraqlı olan. Çünki onlar bizə hər gün izləyirlər, baxırlar, oxuyurlar və bizim həyatımızda baş verən proseslər onlar üçün də eyni dərəcədə maraqlıdır. Son hadisələrdən biri Müşfiq bəy, reket jurnalist İkram Rəhimovun həbsi məsələsidir ki, yetərincə həm belə deyək də təəccüb doğurdu, həm media azadlığına bağlı zaman-zaman onun tədbirlərdə görürdü, çıxış edirdi. Əvəz bəy, yəqin siz də tanıyardınız o şəxsi çünki. Bəli. Yəni onun həbsi eləcə də bu reket jurnalistikasından bağlı gedən mübarizənin sanki ardı arasının kəsilməməsi məsələsi ki, yəni sayları getdikcə artır. Sayları birinin o ərdaha kimi yetdi, başda ərdaha kimi birinin başını kəssən, digər yerindən çıxır. Yəni həm çünki yetişdirən qüvvə var. Yetişdirən qüvvə var. Sualı tamam. Bəli, sual məhz onunla bağlı idi. Həm bu hadisə İkram Rəhimovun həbsi məsələsi, həm də onun kontekstində Azərbaycanda reket jurnalistikaya qarşı mübarizənin son illərdəki vəziyyəti. Nələrə nail olmuşuq? Niyə bunun kökü tam kəsilmir? Aydındır. Burada sualın əslində iki tərəfi var. İkram və ikram kimilərə qarşı mübarizə, bir də medianın saflaşması uğrunda mübarizə məsələsi. Bunlar əslində zahirən baxanda birdir, amma başqa-başqa məsələlərdir. Çünki İkram və onun bənzərlərinin media aidiyyatı yoxdur. Sadəcə media soxulmuş insanlardır, üzr istəyirəm ifadəyə görə və onlara qarşı mübarizə tamam başqa kontekstlərdir. Medianın özündə neqativlərə qarşı mübarizə və onun saflaşdırılması başqa bir müstəvidir. Əgər medianın saflaşdırılması, təmizləşməsi və o demokratik müstəvi oturması uğrunda aparılan mübarizənin bizdə çox böyük nailiyyətlər əldə olunub. Çünki Azərbaycanda medianın özünü tənzimləmə statusu tanınıb, dövlət tənzimləyici qurumları aradan qaldırılıb hər biri və 2003-cü ildən Azərbaycan mediası özünü tənzimləmə statusundadır. Və bu statusu icra etmək üçün icra mexanizmləri yaradılıb. Bunlardan biri Milli Teleradio Şurası və biri də Mətbuat Şurasıdır. Mən konkret Mətbuat Şurasında təmsil olduğum üçün deyirəm ki, Mətbuat Şurası bu sahədə çox böyük addımlar atıb və bizim onun öz tənzimləmə sahəsində olan yəni çap mediası, informasiya agentlikləri, 2013-cü ildən etibarən onlayn media sferasında bu sahədə ciddi uğurlar və nailiyyətlər əldə olunub.
Və demək olar ki, bu proses tamamlanmaq üzrə idi. Amma ortada nə baş verdi? İnternet medianın inkişafı və internet medianın tənzimlənməsi yolunda qanunvericilikləşdiyi boşluqlar bu təbəqənin yenidən aktivləşməsinə şərait yaratdı. Yəni, əvvəllər ənənəvi medianından istifadə edib özünün reket fəaliyyətini aparan qruplar oradakı sahənin daraldığını hiss edib keçdilər onlayn sferiyə. Çünki onlayn sfera elədir ki, burada fəaliyyət göstərmək üçün heç bir xüsusi prosedur, heç bir çətinlik yoxdur. Belə deyək, sadə dildə telefonu, bir kompüteri və internetə çıxış olan hər bir şəxs özü üçün bir sayt yaradıb, özünü jurnalist və media qurumu elan edə bilir, fəaliyyət göstərir və neqativ əməllərini aparır. İkinci bir məsələ baş verdi burada. İkinci odur ki, mən bunu bir neçə dəfə çıxışımda demişəm, Sayın xanım, artıq bizim o reket dediyimiz şəxslər 10 il, 15 il bundan əvvəl olduğu kimi gedib sadəcə kimisə hədələyib, şantaj eləyib, 5 manat, 10 manat pul qopardan reketlər deyirlər. Bugün bu reketlərin özünün daxili və beynəlxalq bir şəbəkəsi formalaşıb. Çox təəssüf ki, o insanlar yetişdirilirlər, o insanlar himayə olunurlar, o insanlar Azərbaycan cəmiyyətini və mediasının adına sırınırlar və problem yaradırlar. Mən iki dənə nüansı deyim sizə. Məsələn, İkram Rəhimov haqqında 2017-ci ilin sentyabr ayında Azərbaycan Mətbuat Şurası özünün rəyini elan edib. Orada bildirib ki, bu adamın jurnalist qaydiyyatı yoxdur. Nədən olub? Çünki adam haqqında bir neçə şikayət daxil olmuşdu Azərbaycan Mətbuat Şurasına. Biz prosedura uyğun olaraq onu dəvət etdik, gəldi Mətbuat Şurasına və bildirdik ki, haqqında bu cür şikayətlər var. Və o gələnə qədər biz o yazıları, şikayətləri araşdırmışdıq. Yazılar hamısı bir tərəfli qaydada, böhtan, şər xarakterli yazılardır. Çünki jurnalistin özün prinsipləri vardır. Yazı yazırsansa, o da standartlar gözlənməlidir. Bunu İkramın nəzərinə çatdıranda İkram bu iradları qəbul etmədi. Çünki ümumiyyətlə onun jurnalistik standartlar haqqında məlumat edir. Biz onu deyəndə o qəribə özünü hiss elədi ki, yəni bunlar nə deməkdir? Biz deyəndə ki, burada balans prinsip pozulub, o deyir ki, balans nədir tutaq ki, nə bilim, insana böhtan atıbsan olmaz filan filan, deyir ki, məsələn də tutaq ki, hansı qanunla tənzimlənir, niyə bilir. Və s. yəni məlum oldu ki, adam məlumatı yoxdur, amma biz ona tövsiyə elədik ki, bu səhvlərinə nəticə çıxartsın, dəyişiklik etsin. Amma çox təəssüf ki, adam onu çox aqressiya ilə qəbul elədi. Mətbuat Şurasında bəlli bir statusu var da, yəni ora qədər. Yəni bizim işimiz o rəyi verməkdir. İkinci dəfə şikayət gələndə biz yenə dəvət elədik, yenə eyni halla qarşılaşdıq orada və bu dəfə İkram onun dəstəsi əksinə Mətbuat Şurasının özünün üzərinə hücuma keçdi. Və güya bizim o şikayətlər komissiyasında güya ki, gizli lent yazma apardı. Necə, nə cür? Bunlar özləri də bir məsələdir. Və çox təəssüf ki, həmin lent yazsın anonsunda bizim hörmətli Əvəz bəy verdi, Mehman Əliyevin dilindən və s. Yəni, nədir? Bu adam jurnalist deyil, media qurumu deyil, amma kimlər tərəfindənsə stimullaşdırılır. Və siz baxın, bu adam Mətbuat Şurası tərəfindən ifşa olunandan sonra, ona qarşı rəylər veriləndən sonra adam getdi, çıxdı media kluba, başladı media klubla əməkdaşlıq eləmək və çox rahat da bu adama orada qucaq açdılar. İkinci bir məsələ var, baxın, yəni vətəndaş şikayət verib Mətbuat Şurasına, biz bu adama baxmışıq, müzakirə eləmişik və demişik ki, bu jurnalist deyil. Bundan sonra bizim müddət bitib. Növbəti şikayətlər gələndə biz adamlara bildirmişik ki, yəni buna baxmağa artıq bizim, belə deyək, ki, səlahiyyətimiz və gərəyimiz yoxdur. Niyə görə? Çünki biz adam haqqında ən yüksək rəyimizi demişik. Onda vətəndaş öz hüquqlarını müdafiə etməlidir. Təbii ki, gedir hüquq mühafizə orqanlarına. Yəni, görür ki, o şikayəti bu peşəkar mühitdə həll oluna bilmədi, cavabını tapa bilmədi. Onda üst tuturlar hüquq mühafizə orqanlarına və o vətəndaşlar da kimlər ki, onu DTK-yə belə deyək ki, müraciət eləyə bilər. O adamlar öncə Mətbuat Şurasında olmuşlar və biz onlara demişdik ki, belə deyək ki, artıq bundan artıq bizim iş görmək səlahiyyətimiz yoxdur. Adam tutuldu, amma sizin diqqətsiz bir şeyə çəkmək istəyirəm, Sevinç xanım. Orada deyirsiniz, kimlərdir himayələr? Bir qismini dedir. Yəni, bu Mətbuat Şurası tərəfindən bu qısınananda, yəni mənfi rəy alanda kifaliyyət haqqında jurnalist deyil, buna kimlər qucaq açdılar? Media klub qucaq açdı, bizim, belə deyək ki, o dostlarımız qucaq açdılar, o media camiyasında olan adamlar qucaq açdılar. Eyni zamanda çox ciddi bir nüansdır, siz fikir verin. Bu hələ həbs olunmamışdı. DTK insanlar göndərmişdi ki, bunu dəvət etsinlər istintaqa. Və bu yayınmışdı. Bilirsiniz, o informasiyanı izləmişsiniz. Özü də məlumat yaydı ki, mən qaçıram, DTK izləyir. O informasiya bilinci bilirsiniz, haradan çıxdı. Çox maraqlıdır ki, o informasiya Azərbaycan Kivindən öncə, nə bilim, mətbuatdan öncə, onlayn sferadan öncə o artıq Amerikan siyasında o məlumat yayılmışdı.
Yəni bu insan beynəlxalq şəbəkəyə necə yol tapdı? 2 dəqiqədə bu informasiyanı necə ötürdü? Bu insanlar bu informasiyanın səhihliyini necə deyirlər, yoxladılar və onu yayımladılar? Bu artıq çox sistem, tamamdır. Yəni bunlar artıq bizim əvvəlki düşündüyümüz reketlər deyirlər. Bu tamam başqa bir sferadır, tamam başqa bir müstəvidir və təbii ki bunlar haqqında bir ölçü götürülməlidir. Bu ölçü artıq Mətbuat Şurasının səlahiyyətləri çərçivəsində deyil. Əvəz bəy, dinlədiniz mi Şübh bəy? Yetərincə ciddi informasiyalar açıqladı və hətta informasiyaların fonunda bəzi həmkarlara da göndərmə yaptı. Mesaj verdi ki, onlara qucaq açan kateqoriya. Himayədarların qismində media nümayəndələrin də səsləndi, adını dedi. Həm bu məqamla bağlı nə düşünürsünüz? Çünki sizin də adını sallandırmasıyla bağlı. Mən deməli bu məsələlər üzrə, Mətbuat Şurası üzrə, Müşfiq üzrə, Əflatun Almaşov üzrə mən bilmirəm, doğrudan bu sizin dayınızdır, amma çox şanssız dayınız var. Olmadı ki. Deməli, mən o məsələ üzrə işləri o qədər yaxşı bilirəm ki, media məsələləri üzrə, Mətbuat Şurası üzrə. Və indi Müşfiq bəy deyil, ritorika heç dəyişməyib. 15 il bunları ifşa etdik. Gördük ki, bizlik deyil, çağırdıq, balans dedik, nə bilim, nə dedik. Çağırdı, yox, dəvət etdi, ifşa, yox, rəy verdi. Yəni, biraz konkret edir. Yox, ifşa etdi Mətbuat Şurası, necə deyilsə. Mən burada əvvəlcə onu deyim ki, mən ümumiyyətlə İkram Rəhimovu müdafiə etmirəm. Etməmişəm. Və İkram Rəhimovla mənim yadıma gələn bir görüş yoxdur ki, biz onunla oturaq nəyisə müzakirə edək. Ümumən olub. Mən baxmışam, istəmişəm. Açığı elə şeylər var ki, mənim də çox ciddi narahatçılıqlarım olur. Uşaqların özlərinə deyirəm dəfələrlə, bunu eləmək olmaz, belə olmaz filan. Amma burada mən dönəndən təsadüf nəticəsində bilmirdim onu. Əvəz bəy, 18-ci ilin dekabrın 31-də siz onun anonsun vermişsiniz ki, bu adamda... Mən sizinlə bağlanan... Sözümü sonra deyim, sözümü deyim sonra. Onun hansı yadımdadır. Hansısa bir yazı, lent yazısı var idi. Mətbuat Şurasında o qədər dələduzlar olub ki, onun biri də Rəhim Hüseynov idi. Onun deyəsən, onun səs yazısı olmuşdu, haradansa pul alırdı. Mətbuat Şurasında dələduz yoxdur. Siz, bunlar iş həlləri idi. İcrası katibləri idi. Yəni bu adam sırf mətbuatın, reket mətbuatının himayəsi demirik. Azərbaycanda reketlərin, reket mətbuatı anlayışının ilkin himayəçisi bu adamlardır. Qarşımızda duran bu adamlardır. Bəli, tamdır. Mətbuat Şurasıdır. Mətbuat Şurasının arxasında olan qüvvələrdir. Mən bunu sübut eləmişəm. Dəfələrlə sübut olub ki bu. Gəldi İlham... Qardaş, sübut eləməmişsən. Sözü deyəmirsən, cavabı sadə dediyini yenə də deyirsən orada. Bir dəqiqə. İkram Düz danışan ki, bilirsən, mən sonra bunların hamısını siz danışanda. Demədim ki, düz danışmışsan. Sən danışdın. İndi qulaq as, mən sənə deyirəm. Olanı deyin. Sən bunu olanı deyirəm. Mən sizə deyirəm ki, həmin o adam haqqında təkrarlarınızı ifadə etdiniz. Qardaşım, ay əfəndim. Rəhim Hüseynovu Mətbuat Şurasından çıxartmadınızmı? Qardaş, mövzumuz şeydən. Ondan sonra 10 gündən sonra buraxmadılar mı? Siz 200 rəkətə pul paylamırsınız mı? Həmin Rəhimin əlindən pul paylamırdılar mı? Qardaş, Rəhim əlim həbs olmayıb, Rəhim mən siz nə danışırsınız? Rəhim Hüseynovu deyirəm. İndi orada işləm. Olmadı, bir ara 3-4 gün həbs saxladılar, sonra buraxdılar Mətbuat Şurasının. Mətbuatda yazıldı. Elə getsə söhbət alınmır. Çünki Rəhim müəllim pensiya yaşı çatıb, təqaüd yaşı çatıb. Hörmətlə, izzətlə yola salınıb gedib. Həbs olunmur. Rəhim müəllim bu gün də parıq. Çox yaxşı tanıyor. Siz mənə onu öyrətin. İkincisi, İkram Rəhimov, Müşfiq Ələsgərli. Heç bir zaman media klubunun bir iclasında iştirak eləndi. Niyə yalan danışırsınız gözümün? Yada şardan tutulub İkram Rəhimov. Harada saxlanıb? Turan informasiya getirdi. Turan media klubudur. Ne danışırsınız? Kimdir media klubun təsisçisi? Media klubunun təsisçisi Arif Əliyev, Elçin Şıxlı, Əvəz Zeynallı, Mehman Əliyev, Qulu Məhərrəmli, bir də gənc bir Elmidar Əliyev var. Heç bir zaman İkram Rəhimov. Qardaş, İkram Rəhimov ona dinləməyə dəvət olunub. Qulaq as, qardaş. Tutulmamışdan öncə də, sonra da Mehman Əliyevdən belə deyək ki, informasiya dəstəyi olub, sizdə də olub reytingdə. Fark var, asıl baxın. Ay, Müşfiq Ələsgərli, sözü deyirsiniz. Deyirsiniz ki, media klubunda, düzdür mü? Qardaş, media klubunun üzvlərindən biridir Mehman Əliyev. Mehman Əliyevin redaksiyasına gündə 60 adam gedir. Mən ona məsulam. Siz deyirsiniz ki, media informasiya dəstəkləyirsiniz, qardaş. Gələk, qardaş, media klubu deyirsiniz, buna himayə elədi, getdi media klubuna. Mən də sizə deyirəm ki, bu boyda, auditoriyada, canlı yayında deyirəm ki, bu boyda yalanı mənim gözümün içində baxıb danışmayın. İkram Rəhimovun, media klubundan,
media qrupunun iclaslarından. Hətta biz onu dəvət eləmişik bəzi toplantılara. Heç orada da iştirak eləmir. Gəlməyib adam. Burada hamısı canlı yayın gedib. Bütün bəyanatlarımız ortada, çəkdiyimiz şəkillər ortada. Olub, söhbət təsisçi formasında demək. Ama siz onu himayə etmirsiniz. Siz 31 dekabrda onun haqqında informasiya yaymışsınız, ona dəstək vermişsiniz o fəaliyyətinə. Siz dəstək vermişsiniz adama. Necə informasiya verərim? Dəstəkdən söhbət. Sən adamın tərəfində durub mətbuat şurasını ittiham eləmişsən o qərarlara görə. Arkadaş, ay vətəndaş, biz Rəhim Hüseynov deyilən adamın telefon danışıqlarından alverini bura çəkmişdilər. Onu da mən YouTube-dan vermişəm. Deyəsən. Yəni bir dəfə YouTube-dan 2 dəqiqə, 3 dəqiqəlik mi bir yayın olmuşdu. Əvəz bəy. Ona da siz açıqlama vermədiniz. 30 dekabrda. Amma siz Xural qəzetinin arxivində olmalıdır. Baxın, çox üzr istəyirəm. Qardaş, siz Mehman Əliyevdən açıqlama götürdünüz. Xural qəzeti. Dediniz ki, orada sualınız oldu ki, İkram Rəhimov adlı jurnalist deyir ki, mətbuat şurasına gizli lent yazıb. Hətta onda lent yazısı yayılmamışdı güya. Siz də onu elə formatda təqdim etdiniz ki, güya gizli lent yazısı nələr var orada, nələr var. Məlum oldu ki, heç bir şey də yoxdur. Siz bunu vermişsiniz o informasiya dəstəyi. Ola bilər ki. Özü deyir ki, mən media klubunun təsisçiyəm, düzdür. Mehman Əliyev media. İki adam dəstək verirsə, bu nə anlama gəlir ona? Arkadaş, bir qulaq, dəstək vermişsiniz. Allah sizlərinə rəhmət eləsin, kişi. Bu anlayışla bu mətbuatı yetin, bax belə günə qoydunuz, bax bu anlayışla. Qardaş, vermişsən verməmişsən dəstəyi, informasiya dəstəyi vermişsən verməmişsən. Hər gün xəbəri verərəm, mən, bu mənim istəyimdir. Mən sən ikrama dəstək ver. Verməmişəm, qardaş. Vermişsən, informasiya bir dəqiqə, çox üzr istəyirəm. Birinci məlumatı niyə yaymırsan qəzetində? Ayam cəmiyyətdə maraqlı olan informasiya yaymışsan. Saytda gedibmi ikram? Gedməyib, yoxdur orada. Niyə bir tərəfli verirsən? Az informasiya, İkramın səs yazısı yayıldı. Dövlət tərəfindən hökumət tərəfindən. Mən ona gələcəm. Mən ona gələcəm. Məsələlər yayılıb heç bir reaksiya verməmişsən. Bir dəqiqə, mən ona. Hansı ki onun dedilərini hamısını yerləşdirmişsən. Mən ona gələcəm. Birincisi mən siz Xuralı yaxşı oxumuyubsunuz. O zaman da yaxşı oxumurdunuz. İndi Xural o qədər də aktivlə işləmir. Amma mən sizə onu deyib. Yəni biz bəzi informasiyalar verdik. Bəzən də özümlə aid olan informasiyaları izləyirəm. Öz qurumla aid olanları izləyirəm. Yox, sənə təəssüf ki, biz informasiya verməmişik. Yaxınlar da verməmişik. Ya çalışaraq bu qüsurumuzu düzəldək. Yəni bizim informasiyanı verib-verməmək burada müzakirə olunmur. Mən bir çox informasiyaları verirəm. O bir informasiya verilibsə, o bizim İnsana informasiya deyil. İnsana dəstək necə olur? Bizim İnsan fəaliyyətinə dəstək necə olur? Yox, olmadı. Mən bolşevik deyiləm. Sizin kimi totalitar deyiləm. İkincisi, bir şey dəqiqləşdirək ki, çək olar. İkram Rəhimov, onu dəqiqləşdirək ki, İkram Rəhimov media qrupunun üzvü deyil. Qardaş, siz 50 dənə nanəcibə dəstək verirsiniz. Biz deyirik ki, Müşfiq Ələsgərli falan kəsindən dostum. Mənim üzvə duran adamların hamısı səhəpulur. Mənə? Bəli. Deputatlar da gəlib hamısını himayə edir. Biz onu demirik axı. Biz deyirik ki, bir adam çıxıb bir dəfə mənə sübut elə ki, mən fəaliyyətim dövründə bir qəpik, çoxdan deyir, bir qəpik qeyri-şəffaf mən pul almışamsa, mən mediadan gedirəm, amma adam da ki, kim söz versin, çox da gedirəm. Mediadan gedəcəksiniz, onu darıxın. Mediadan artıq gedirsiniz, sizin mediada nə işiniz var? Siz medianı bu günə qoyubsa ki, siz o ucuz-ucuz oraya ki, siyahlarından, deyəcəm, bu dəqiqə deyəcəm, darıxma, media nə günə düşüb, mən onu sənə deyəcəm, faktorla deyəcəm. Siz, hörmətli Müşfiq Ələsgərli, bu boyda auditoriyada, biləm neçə nəfər var canlı yayında, sonra da baxacaqlar. Deyirsiniz ki, İkram Rəhimov media klubunun üzvüdür. Mən deyirəm, bu yalan, təqsi verir. Qardaş, himayə olmadır. Qardaş, himayə kim nə dəstək verən, informasiya verən, himayə edir. Dəyişdirirsən orada, bax, dəyişdirirsən orada, bax, canlı yarıma görür. Üç dəfə dediniz ki, getdi media klubuna sığındı. Media klubu ona dəstək verdi. Media klubu ona gəlməyib o. Media klubunun üzvü deyil. Özü burada dedi ki, media klubunun iki təsisçi adama dəstək verir. Kim dəstək verir? Sən və Mehman Əliyev. 30 dəfə dedim, qardaş, informasiya verə bilərik. Adamı həbs edə bilər. İnformasiya verə bilərik. O dəstək vermək deyil. Qardaş, sən onun fəaliyyətinə dəstək verir. Gəldi o biri tərəf. Həbsi barədə deyil. Məsələni uzatmayaq. Gəldi o biri tərəf. Qardaş, fəaliyyətinə dəstək vermək başqa şeydir. Tutulması haqqında informasiya vermək başqa bir şeydir. Bu adam İkram Rəhimovun Azərbaycan mediasına qarşı, mətbuat şurasına qarşı onun neqativ əməllərinə dəfələrlə yer vermişsiniz. Sizin mətbuat şurası Azərbaycan mətbuatının başının bəlası və sözünün qatilisiniz. Nə bəlası, qardaş? Verdiyin şeylə sənin özünün arxivindədir. Sən mənim özümü, mənim arxivim var. Siz mənim özümü bir gündə 6 icra başçısınınla, 6 icra başçısının icrasını qəbul edirsiniz. Siz gündəliyə keçən bir qəzet. Siz,
Səmir Şüvgər əskərli, Əflatun Amaşov, Aydın Quliyev, Yuqar Səfərli. Bizim missiyamız gələn şikayətlərə baxmaqdır. Nə missiyanız? Mən 3 il əvvəl Mətbuat Şurasının arxivində olan məndən şikayətləri mən ağır cənayətlərdə istintaq idarəsindən tapmışam. Sən nə danışırsan? Nə danışırsan? Sübut eləyərəm, deyərəm. Sevinç xanım bir cavabı gətirəm. Cinayətçini gətirəm. Təzyiqə şahı salıb. Mənim soruşmaq istədiyim məqam odur. Mövzunu dəyişək Səhmət olmasa bu mövzuda biz nə uzlaşa biləcəyik, nə ortaq mənxərəc olacaq. İstəyirsiniz, mən DKK-nın səs yazması mövzusuna münasibət bildirim. Heç bir qurum, baxın, heç bir dövlət orqanı bu ölkədə belə totalitar zeyniyyəti gətirməyib. Mən İkram Rəhimovun nə iş görüb, necə eləyib, hansı iş görüb, mən onu deyəm mənə. Yanlış unuturub, doğru unuturub, bu işdən tanış da deyil. Mən bizə şey bilirəm, mən çünki bu yollardan keçmişəm. Demirəm, haqlıdır, haqsızdır. Amma siz əməliyyat qurub adamların telefonlarını qeyri-qanuni dinləməyi ənənəsini buraxın. Bu dövlət buraxmalıdır, DTX buraxmalıdır, Daxili İşlər Nazirliyi buraxmalıdır. Siz insanların şəxsi həyatına müdaxilə edə bilməzsiniz. Siz kimi deyirsiniz, mən nə rolum var? Mən hökuməti deyirəm. Mən burada sənə deyirəm. Mən aidiyyət var. Hökumətin bütün işverənliyini, bütün sənədləri siz hazırlayıb verirsiniz hökumətə. Konkret bir keysdən danışıram. Gəlin. İkram Rəhimov. İkram Rəhimovun səsini qeyri-qanuni niyə yazmalıdır? Kim yazmalıdır? Nə ixtiyarla yazmalıdır? Niyə deyirəm, müdafiə eləmir. Amma mənim 10 yaşlı qızımla mesajlarımı istintaq yazır. İkram Rəhimova niyə dəstək verib, yetişdirib, gətirib, onu jurnalist kimi sırmışsınız? Mən sizə 50 min dəfə deyirəm axı. Mən sizə. Mən də sizə 51 mininci dəfə deyirəm. 50 min dəfə deyirəm, təkrar edirəm. Mən İkram Rəhimovla bir dəfə üz-üzə oturmamışam. İkram Rəhimovun birinci həbsində, Sumqayıtda deyəsən, Zakir Fərəcov həbs elətdirmişdi. O həbsdən çıxanda danışmışıq. Mən onu istəmişəm çağıran bir layihədə söz adamında müsahibə götürəm. O müsahibədə alınmayın. Vəssalam. Biz auditoriya qarşısındayıq. Səhəl xanım, girin onların arxivinə zəhmət olmasa. Mən ondan çəkinmirəm ki, 100 dənə də ayın 30-unda, 50 dənə də yazmışsınız. Ayın 30-unda, siz ona informasiya dəstək edilməz. Adamın qoluna qanda salıb aparırsınız, biz onu informasiya da verməyək. Belə lütfən ki, həmən icazə verin, əgər mən bu moderatoramsa, mən demək soruşmaq istədiyim, çox-çox üzr istəyirəm, mənim soruşmaq istədiyim məqam həm doyudur ki, Müşrik bəy, xəbər var, informasiya var. Tutaq ki, biz də həmin saytın həmin o şəxslə bağlı informasiya verəcəyik. Sizin həmin o informasiyada diqqətinizi çəkən, həmin o informasiya dəstək xarakterli hansı cümlələri gördünüz ki, hesab edirsiniz ki, Əvəz Zeynalı dəstək verdi həmin o Rəhimov İkrama? Məsələn, onu detallı deyəcək, çünki hamımız xəbər yaza bilərik, o zaman dəstək verəm kimi mümkün. Aydındır, mən təsadüfi informasiyalar gətirmərəm. Yəni, tutaq ki, İkram həbs olunub, adam yaza bilər ki, həbs olunub, informasiya getirməz. Söhbət nədən gedir? Bu adamlar biz İkramı dəvət eləmişdik, gəlmişdi mətbuat şurasında. Biz burada İkramı məsələsini müzakirə edəcəyik. Belə keçir o asılı. Yox, yəni yerə yüksək jurnalistik. Onu deyildi, mən də cavab verdim. Verə bilərdik, yazıda yaza bilərdik, dəstək edə bilərdik. Bunun nə qəbahəti var? Vermişsiniz əvəz bəy. Nəyi? Söhbət ona gedir ki, mən burada söhbət ondan başlayacaq. Vermişəm, sən cəmirəmişəm, sən nəyi soracaqsan? Qardaş, biz... Amma yəni bir şey yoxdur, doğruda nə də şey yoxdur. Olub, mən deyirəm sənə. Hansı bu cür olur? Göstərsin, göstərsin. Niyə, kim göstərsin? Belə özün bilirsən, harada yanlış desəm, deyərsən yanlışdır, icazə ver. Bir neçə saniyəlik, xahiş edirəm. Deməli, adam gəlib oturur Mətbuat Şurası Şikayətlər üzrə Komissiyasında. Həqiqətən də lent yazısını gizli aparıb. Yəni, gizli nədir? Adam qoyub telefon cibinə açıb və bizim səsimizi yazıb orada. Amma gizli yazılmış şeydir, nə var orada? Yəni, gizli bir məqam yoxdur orada. İclası yazmışdı, deyirsən. İclası yazmışdı. Ha, Turan vermişdi. Amma biz Turandan götürüb vermişdik. Qardaş, Turan verməmişdən öncə sən Mehman Əliyevlə müsahibə götürmüşsən, Mehman Əliyev də onun anonsu sizdə biri, Xural Qazi. Mehman Əliyev müsahibədə səndən icazə almalı idi ki, Müşrik Əsgərli, mən bunu deyim. İcazə ver. Siz sən orada deyirsən, rəyi elə yaratmışsan ki, güya burada çox gizli, sakıncalı işlər baş verir və güya ki, adam hansısa formada girib oran gizli lehtiyasını alır. Pul təklif eləmiş ki, sən deyirsən orada ona, yoxsa nə olur? Mən heç kəsə pul təklif eləməmişəm. Pul təklif eləmişsiniz, yox, bak görsən anlayışın yoxdur. Qardaş, anlayışın yoxdur. O elə deyirdi, sən də ona dəstək verirdin. Amma lent yazısı özü, mən də müraciət elədim sizə ki, qardaş, lent yazısı haqqında danışmayın, lent yazısının özünü qoyun ora. Sən müraciət eləmişsin, heçən burada mənim üzümə durursun. Dedim ki, qoyun lent yazısını ora. Nə işləmə verməmişim, nə işləmə xəbərim yoxsa, nə burada mənim üzümə durursan sizə deyirəm, kimə deyirəm? Sizin arxivizdə var. İnformasiyanı yayarlara. Çıxardın, gətirin bura. İkrama da müraciət edirəm. Bura gələndə onu deyəcəkmişsə, onu hazır gətirək. Əbəz, çatdıraq da ki, belə olmadı ki. Biz nə danışdıq? Yalan danışırsa.
Yalan danışıram. Yalan diyene, yalan diyene. Ha, tamam, anlaşıldı. İcazə verin keçək digər mövzumuza. Çap mediası məsələsi son günlər Azərbaycan mediasında yeni bir mərhələ yaşanır. Daha dəqiq desək, qəzetlərin maliyyələşmə məsələsində yenilik gözlənilir və bu bəzi qəzetlərin sıradan çıxması, amma oxucu auditoriyası olan, oxucu belə deyək də, sevgisi, rəğbəti və abunəliyi qazanmış qəzetlərin isə yeni həyatı deməkdir əslində. Bu mərhələdən nə gördünüz Müşfiq bəy? İndiki proseslər nə vəd edir çap mediasına? Əvəz benim çalışsa yaxşı olacaq status. Siz media adamı olanlar bir de tutturun canlı tutarsınız. Bir de tutturun. Ama sen mətbuat şöbəsində yaxşı müdafiə edən olmayıb. İndi dəyərləndirmək lazımdır. Nəsə. Ne gözlənilir? Haqqı cərədən məsəl. Ne gözlənilir indiki mənim? Məsələ nədir siz? Mediada belədir ki, məsələ belədir ki, media dinamik inkişaf edən bir sahədir. Burada inkişafın son həddi deyilən bir şey yoxdur ki, tutaq ki, bu dəyişiklik bu həddə qədər gələcək və orada dayanacaq. Belə bir şey yoxdur. Media elə bir sahədir ki, həm özünün mahiyyətinə, fəlsəfəsinə görə, həm texnoloji baxımdan. Demək olar ki, burada hər il, hər ay, hər həftə yeniliklər baş verir. Və Azərbaycan mediasında bu yeniliklərin dünya informasiya məkanı tərkib hissəsi olaraq qalmaq istəyirsə, bu yeniliklərə uyğunlaşmalıdır. Təbii, informasiya resursları onu həll edirlər, istiqamət verilir. Söhbət ÇİVDF-nin irəli sürdüyü şərtlərdən gedir. ÇİV-in inkişafına dövlət dəstək fondu 10 ilə yaxındır ki, Azərbaycanın çap mediasına, həm də müəyyən mənada dolayısıyla onlayn media özünün dəstəyini verir. Niyə dolayısıyla deyirəm? Çünki o maliyyə yardımı müsabiqələrində onlayn mediyalar birbaşa iştirak etmirlər. Amma tutaq ki, jurnal yazıları müsabiqələrində iştirak edirlər. Görüşlərdə, təcrübə mübadiləsi proqramlarında və s. və ilaxır. Yəni onlar qatılırlar. Həm bu müsabiqələrdə, həm də digər toplantılarda qatılırlar və belə deyək ki, birbaşa və ya dolayısıyla yardımlar əldə edirlər. İndi ÇİVDF bu 10 il müddətində 4 dəfə özünün şərtlərində yeniliklər edib və o şərtləri zaman tələbinə uyğunlaşdırıb. Yəni ortada məntiq var da, adam 10 ildir maliyyə yardımı alırsa, bunun fəaliyyətində bu görükməlidir. Və görsənir də, bu hissə hissə tətbiq edirlər, ona görə da ÇİVDF mənşətləri artırır ki, yəni burada dövlətin bir missiyası ÇİV-in inkişafına dəstək verməkdirsə, ikinci bir missiyası dövlətin özünün marağında olduğu mövzular var ki, o mövzuların cəmiyyətə çatmasında maraqlıdır, bunları görmək istəyir. Və cəmiyyətə çatdırmaq funksiyasında həmin ÇİV-lər oynamalıdır. İndi 3 dəfə bu mərhələ dəyişilib, 4-cü dəfə yenidən baş verir. Yəni burada qeyri-adi bir şey yoxdur, ənənə var, təcrübə var, baş verir. Sadəcə bu dəfə məsələnin üzərinə o qədər şiddətli yeridilər ki, müəyyən kampaniya aparırlar ki, o şərtlərin cəmiyyətə düzgün çatmasına, insanların düzgün qavramasının qarşısını aldılar. Kimlər də o kampaniyaları aparırlar? Niyə aparırdılar? Göz qabağındadır, siz özünüz də görmüşsünüz. Yalan məlumat verdilər ki, güya 20-yə yaxın qəzet bağlanıb, güya fəaliyyəti bağlayıb. Hansı ki, belə deyil, ikisi, bəli? 10-a yaxın qəzet dedilər, deyəsən. Yox, yox, 20 faktiki dillərindən çıxıb 20-si. Faktiki olaraq yoxdur. Bir neçəsi diyanıb, onlar da özlərinin çap versiyalarını diyandırıblar. Məsələ belədir. Belə ajotajlar yaratdılar. ÇİVDF-nin üzərinə hücuma keçdilər. Güya ki, mediada hansı problem varsa bunun elə bütün səbəbkarı mətbuat şurası və ÇİVDF-dir. Güya ki, ÇİVDF bu addımı atmağına ki, ümumiyyətlə çap medianı sıradan çıxarır. İndi də güya ki, onlayn medianı nəzarətə götürmək. Əslində deyilənlər hamısı yalandır, hamısı böhtandır. Ümumiyyətlə aidiyyatı yoxdur və bu aparılan dəyişikliklərin çatdırılmasının qarşısını almağa yönəlmiş bir haldır. Niyə? İstəyirsinizsə danışım, ya vaxtınız yoxdursa keçək. Əsas məqamlar bəli. Odur ki, bizə yeni pəncərə bəli. Açılır media olaraq. Açılır, bəli. O islahatlar, o dəyişikliklər yerinə yetirilərsə, bəli. Azərbaycan mediası olduğundan bir neçə addım qabağa çıxacaq. Yetərincə yeni mərhələnin anonsları verilir. Artıq Əvəz bəyin istehzalı gülüşündən bəlli olur münasibət. Amma mən bilmək istəyirəm, bu ələnmə prosesi bir media rəhbəri olaraq, sizin qeydiyyətiniz olmasa belə saytınız var hal-hazırda. Siz nə gözləyirsiniz bu ələnmə prosesindən, bu yeni mərhələdən? Həqiqətən, gerçəkdən də müsbət bir şeylər vəd olunur mətbuat. Çünki pislər gedəcək, pislər deməyək, zəiflər gedəcək, daha güclülər qalacaq. Çox təəssüf ki, bu Aristotelin bir sözü var, deyir ki, o ölmüş heyvanı göstərir, Platon deyir, nə iyrəncdir, deyir, niyə elə deyirsən, görünə gözəl gözləri var. Yəni, bütün iyrəncliklərin içərisində bir gözəllik görmək istəyirəm, inanın, hamıda çox mən istəyirəm. Bir ömrümüz mətbuatda getdi, mətbuatda da ölüb gedəcək. Amma o qədər möhtəşəm adamdır ki, Müşfiq Ələsgərli. Yəni, insan necə möhtəşəm olmaq olar və çox rahat Azərbaycan mətbuatının bugünkü durumunu inkişaf edən, inkişafın nəticəsi, inkişafın sonu olaraq təqdim edir. Da, bizə bütün oxucularımıza da. ÇİVDF və Mətbuat Şurası yaranan günə daş düşəkdir.
İndi bunlar yalandır. Sağ olsun. Biz de hamımız ümitle daha o günlerde daha toy gençlik 100 milyona kadar çevirdi futbol kaçtı. 32 milyon. Metbuata. 32 milyon siz az mı hesap ediyorsunuz? Ama 32 milyon da 32 milyon. Üç defa azdı. Yok sadece rakamları biz bir şey. Metbuatın işleyişini bizim hamımız çok güzel. Metbuata verilen pullar var, pakette gelen pullar var, diğer kaçtıran pullar var. Ona çevirdi veriyor. Ve metbuata aslında indiye kadar 178 milyon idi son hesabatta pul xərclənib bu dövr ərzində. Bütün ən müxtəlif yollarla xərclənib. Onun içərisində ən böyük pul kim dəfədən gəlir? Düzdür mü? İndi 15 il keçib aradan. 10 il keçib aradan. 10 ildən sonra bunların çox möhtəşəm mətbuat siyasəti nəticəsində 35 min tiraj olan qəzetlər gəlib 5 ilində sabahlayır. 20 min əvvəl 35 min tiraj var idi. 20 min. 20 sabah nə qədər idi 2003-cü ildə? 25 min var idi. Necə? 25 min tiraj var idi. 2003-də idi. Amma ki dəfə 2009-da yaranıb, doğru mu? 2003-də. Bəli, 2009-da. 2009-da 10 ildə yaranıb ki. O vaxtdan bu tərəfə. Bu mətbuat şurası ki dəfə qarışıq saldı. Yox, elə 2003-də yaranıb. Mətbuat şurasından ki dəfə əslində siyam ikizləri. Bütün bəlalar bu siyam ikizlərindən gəlir. O obrazlı təfəkkürlə desəniz, sən də mən deyə əvəzində başqa bir portretdə təsəvvür edirəm. Başqası. Tamam, demokratik hüququmuzdur. Mən ona qazar qoymuram. Cəmiyyətin qarşısında, baxımlarda olduğumuza görə deyirəm ki, bu ölkənin bütçəsindən 100 milyonlarla, 10 milyonlarla pul ayrılıb gəlib. Azərbaycan mətbuatı, yazılı mətbuatının başını kəsiblər bu adamlar. Bu adamların hamısı birbaşa orada iştirak edirlər. Zaman bunları mühakimə edəcək. Qardaş, mətbuatın, yazılı mətbuatın, Sevinç xanım, dünyada da elə bir tendensiya yoxdur. Yalandır, boşdur. Bu xalqı aldatmadır. Yazılı mətbuat hələ öz taxtındadır. Türkiyədə hürriyyəti çıxır, milliyyəti çıxır, qardiyanı çıxır, Vaşinqtonu çıxır. Yazılı media hələ öz taxtındadır. İnsan görüntülü mediyadan, onlayn mediyadan informasiyasını alır, ondan sonra gedir, qəzetini alır, gətirir, qoyur. Axırda bütün dünya belə. Əksini kim iddia edir ki? Azərbaycan iddia edir. Azərbaycanda bu mətbuat siyasətini aparanlar deyirlər ki, onlayn media, güya yazılı medianı sıxışdırır, ona görə də biz onlayn medianın təsirinlə, indi burada nə bilim, şərtləri ağırlaşdırırlar 2 dəfə, 4 dəfə. 4 dəfə ağırlaşan şərtlərdə qəzet çıxışa getməmək. Ağırlaşmayıb, yeniləşib. Yeniləşən şərtlərdə. Gəlin bir yanaşı, şərtlər nədir ki, Əvəz bəy onu yanlış alır? Əslində şərtlər... Yanlış anlamıram. Çox yanlış anlamıram. Əvvəlcə dedilər 500 tiraj, getdilər orada özləri tirajlarını... Bunların 5, bunların 10 dənə qəzetin satışını biz həftəlik qəzetlə bir həftədə eləmişik. Əvəz, əzizim, bircə dəqiqə. Bu adamlar, bu mətbuat şurası, bu KİVDF, Azərbaycan yazılı mətbuatının vayına oturub, yanlış siyasətlə Azərbaycan mətbuatını bu günə gətiriblər. Hansı günə? Hansı günə söhbət gedir? Qardaş, hansı günə? Qardaş, heç bir qəzet. Nə baş verib? Nə olur? Neçə faiz satır? 525. 525 100 qəzetdən 99-u geri qayıdır. Şərq qəzeti. Bakı xəbər qəzeti. Hansı qəzeti biz satırız? Bir yeni müsavatdır. Evet. O da müəyyən dərəcədə 3500 mi? 25 bin, 30 bin yox. Sizin ayırdığınız pullar, prezidentin sərəncamından yaradılan qurum, Azərbaycan xalqının cibindən götürdüyünüz vergilərin hesabına ortaya qoyduğunuz media budur. Siz indi 10 dənə qəzetin, 15 dənə qəzetin pulunu kəsib, orada bir iki dənə bu onlayn mediada yaranan saytları maliyyələşdirib, 3-4-ünə ev verib media təsir eləmək istəyirsiniz? 3-4 dedim. Yaxşı, bitirdim. Əvəz bəy, Sevinç xanım məni dəvət eləyəndə, Sevinç xanım məni dəvət eləyəndə biz belə bir danışdıq ki, bilirsən, indi bizim yaşımızın elə bir vaxtıdır təcrübəmizin ki, biz gərək müəyyən hərəkətlərimizə diqqət edək, bir auditoriya qarşısındayıq və s. Bilirsən, mən durub kiməsə ibtidaidən nə baş verdik, mən hesab eləyəm ki, burada bir master class olacaq da, yəni biz o ümumi bilgiləri bilirik, cəmiyyət üçün aydın olmayan hissələrini aydınlaşdıracaq, yəni belə düşünün. Amma sən o qədər ibtidaidən girişirsən məsələyə ki, yəni onu burada izah etmək üçün bizim elementar bir şey. Master klası bir həftə bir müsahibə verdi. Ona cavabınız nə oldu? Çox gözəl cavab verdi və onun bütün sənin bayaq mübahisələrin, sənin 10 dediyin 20 rəqəbini o çıxartmışdı orada. Bilmək istəyirsən sonuçta. Bütün yanlış rəqəmlər həmin o müsahibə ilə başlayıb. Aydın oldu. Başqaları da tutquşu kimi fərqinə varmadan əzbərləyib danışdılar və nəticə oldu. İcazə verir. Bir müsahibəsi var idi. Əflatın. Bəli, bəli, yaxşı yerə saldı. Məxsusi olaraq o yalan informasiya. Arif Əliyev haqqında o müsahibəsinin yeri var idi ki,
Çox sözün yeri var. Adam dedi ki, yəni yalan danışmayaq da, sən danışsa mən də danışa bilərəm, özümə sığışdırmaq. Ona görə siz burada yalan danışırsınız mən. Kim yalan danışır? Bu səhərdə var. Uşaq oyuncaq oynamır. Hə, gəlin belə danışaq. Demək ki, yaxşı, birsə də bağlı düşdüyü durum Əvəz bəyin dediyinə görə ki, satışları aşağı səviyyədədir. Bunun da səbəbi həm də odur ki, satış mənbələri, məntəqələri azdır. Köşklərdə qəzetlərin satışına yəni lazım imkan verilmir. Şəhərdəki satış məntəqələri yəqin ki, bunlar nəzərdə tutulmur. Onu bizdə darmadağın olur. Bunların həlli üçün nələr edilə bilər? Məsələn, ədəbiyyatdan xilas olması məsələsi. Oldu, danışaram. Birincisi, qəzetlərdə məsələ ordadır ki, adam o qədər qarışdırır ki, sxemi bilirsiniz, yəni biz əyən bir şeyin həllinə çalışırıqsa, istiqaməti o yönə quraq, dostum. Belə, birincisi, qəzetlər sıradan çıxmayıb. Məsələ nədədir? Siz dediniz, yeni müsabatın bugün 100 mindən yuxarı IP-si var. Çox siz qəzetə gəlir, yazılı mediyə gəlir. Qəzetdir. Yazılı media. Biz bax, sənin deyiniz. Dünyada gedən proseslərdən xəbəri yoxdur əslində. Bax, dedin, incimə. Yəni, incimə vəziyyət belədir. Dünyada bu proses var. Hal-hazırda kommunikasiyanın tipləri dəyişir. Dəyişir. Biz üçün vacib olan informasiya və onun cəmiyyətə çatdırılmasıdır. Düzdürmü? Məqsəd budur. Bax, bu dəqiqə dünyada gedən bütün media üzrə nəzər fikirlər budur. İnformasiya düz olsun, yalan xəbər olmasın, fake news olmasın. Təbii. Və o cəmiyyətə operativ şəkildə çatdırılsın. Bu da təmin olunur. Yəni, bugün redaksiyalar, sənin qəzet dediyin şey əslində redaksiyadır, xəbərin istehsalçısıdır, mənbəyidir. Azərbaycan dövləti də çalışır ki, o peşəkar xəbər istehsal edən mənbələr, redaksiyalar dursun ayaqda, dursun və cəmiyyətə lazım olan informasiyanı çatdırsın. Ona görə, bu siyasət də, qardaş, 100 il bundan qaba, bir dəqiqə, 100 il bundan... Qarışdırmayalım. 100 il bundan qabaq müsabatı... Dəstəkləyə də bilməliniz. 10 il bundan qabaq, əyəm, tutaq ki, nümun olaraq deyirəm, müsabatın tirajı tutaq ki, 15 min, IP-si, məsələn, 8 min idisə, bugün müsabatın IP-si 100 mindən yuxarıdır, tiraj gəlib 5 mindir, 6 mindir mi, bilmirəm, indi, yəni bu səviyyədədir. Və getdiyizə, çünki kağızın özünün alıcısı var, hobbi xatirini alanlar var, eyni zamanda qəzetin kağız variantda yaşamasının arxivləşdirmə baxımından faydası var. Bunlar sənlamadır. Bircə dəqiqə özür istəyirəm, çatdıraq fikrinizə. Məsələ oradadır ki, bu inkişafda Azərbaycanda ictimai rəy, milli kimlər tərəfindən formalaşdırılır, qorunur, saxlanılır. Dünyaya açılım üçün bizim onlayn strukturları inkişaf etdirməyə ehtiyacımız var. Və KİVDF də bu məsələləri stimullaşdırır. Yəni, burada emmə, çökmə, sıradan çıxma, kimsəni bağlamaq məsələsi söhbəti yoxdur. Sadəcə dövrün tələblərinə uyğunlaşma var. Sizin dediyiniz məsələ, qəzet köşklərinin yığışmasının, nə mətbuat şurasının, nə KİVDF-nin fəaliyyətinin nəticəsi deyil. Azərbaycanda reklam yoxdursa, hansı ki, dünya praktikasına görə KİVlərin minimum 75% maliyyəsi reklamdan formalaşmalıdır. Bugün yoxdur həmin 75%. Bunun qınaq mənbəyi, hörmətli Əvəz bəy, nə mətbuat şurası, nə KİVDF deyil. Siz kimdir? Burada bilirsiniz, sədəfi yayındırırsınız. Səlahiyyətli adamsınız. Azərbaycan KİVləri, Azərbaycan KİVləri çox təəssüf ki, siyasiləşmiş KİVlərdir. Söhbət hansısa partiya bağlı olmaqdan getmir. Hər kəs bir qrupun təmsilçisidir, ehtiyat edir, həmin qrupun adını çəkmir və həmin günahları götürüb yazırlar hamısı mətbuat şurasının KİVDF-nə. Dediyiniz məsələlər, əzizim, KİVDF Bakıda köşk soyan qrup deyil. Mən sizin fikirlərinizi normal qəbul edirəm, çünki siz möhtəşəm adamsınız. Belə deməlisiniz, mən sizdən başqa fikir gözləmirəm. Mən demirəm ki, siz deyəsiniz. Biz izləyənlərdən biri, Rafa Arifoğlu, Rafa Arifoğlu da rəylər yazır və siz diqqətlə dinləyir. Yeni Müsavat Media Qrupunun rəhbəri deyir ki, KİVDF vəsaitləri sayəsində Yeni Müsavat qəzeti özünün elektron versiyasını mükəmməlləşdirib. İki rus dilində versiyalarını yaradıb, onlayn yayım yaradıb, kollektivini yaşadıb, bizdə vəsait boşuna getməyib. Bütün dünyaya yayım yapırıq. Siz hal-hazırda Yeni Müsavat qəzetinin redaksiyasında onlayn efirdəsiniz. Altını çizirəm qəzetinin. Qaldı ki, kağız versiyasının tirajının azalmasına bu bütün dünyada belədir. Rahat bəy deyir ki, qəzetimin adı çəkildi canlı yayımda. Mən də o baxımdan münasibət bildirəm ki, onlayn şəkildə qoşuldu sizin dediyiniz məqama. Çox sağ olsun və nümunə olaraq tərcə Yeni Müsavat deyil. Bu cür nümunələr çoxdur. Artıq Azərbaycanda mini, balaca modelli, artıq transmilli kivlər yetişirlər. Və çox gözəl nümunədir. Artıq sizin. İnşallah ki, gələcək də çox uğurludur. Heç bir kuşkunuz olmasın. Bu uğurlu və bu belədir. Bu nümunədə olan göstəricilər qəbul edirsiniz mi, Əvəz bəy? O it leşinin gözəl gözləri ola bilər. Mən onu demirəm. Mənim dediyim məsələ bilirsiniz nədir? Azərbaycan mediasının bel sütunu qırılıb. Ölkədə müstəqil media yoxdur. Niyə, Rauf Arifoğlu, Rauf Arifoğlu. Bu məsələdə
2 dəfədən 100 min alıb məsələ də. O 100 min manatın mən inanıram ki, çardar hesabatında qoyar ortaya. Çünki verir, o fərz olunur. Məsuliyyəti də biraz fərqli məsuliyyətdir. Mən dediyim ayrı-ayrı fərdlərin üzərində deyil. Mən dediyim odur ki, Azərbaycan yazılı mediasını bitirib bu hökumət. Yazılı media bu siyaset, Azerbaycan medyası yok. Yazılı medyanın ben Azerbaycan müstergir. Yok, ben buradayım. Evet, kardeşim, buradayım. Çıkıp sözünü diyebilirsem mi? Danışırsam mı? Da İstediğini deyirsem mi? Hatta təhdir edirsem, böhtan atırsam, bayaqdan, dimbiri. Her şey deyirsem. Yani sen ne belli kırılıb? Bak, neden danışırsan? Azerbaycan mətbuatı, ya. Azerbaycanın müstergir mətbuatı yoktur, ay Müşrik Əlisiyyəli. Bunu sen görebilmeyecek. Haradasın sen? Haradasın sen? Mən 20 sabah gazetindeyim. Müstəqil mi bəqiq? Deyirsən mi fikirlərini? Danışaq mı? Çatdırırsan mı? Deyək mi? Çatdırırsan mı fikirlərini? Kardeş, buna 20 sabah gazeti. Söz azalın ne dediğinde neyin azalın tutursan, ne çatmır? Rauf Arifoğlu dişinlə dırnağından bu labirintlərdə çox möhtəşəm siyasət təqib edilerek bu gazeti saxlayır. Bu çox önəmli bir şey. Amma bizim əlavə işlədəcəyimiz bir dənə sözdən çox şey asılıb. Bayaq 3 dəfə sizdən soruşdum. APA peşəkar deyildim. Peşəkardır. Niyə bağlandı bir günə? Niyə səsimiz çıxmadı? Sahibi dedi ki, mən üzr istəyirəm və bağlayıram. Elə mi bildiniz? Qəbul elədiniz mi? Niyə də eləməyim? Niyə qəbul eləməyim? Eləyirsiniz də yəni. Niyə eləməyim? Adam durub deyirsə ki, mən səhvə yol verirəm. Bizim fərqimiz odur ki, bizim fərqimiz odur. O zaman. Beşi beşi bir şey çatdırıb. O zaman biz Müsalim Ayrıcını tanıyırıq. Müsalənin qabiliyyətlərini də belədir. APA'nın da nə boyda bir holding olduğunu bilirik. Və Rüsalə Mahir kızını gelib xayiş edirəm, mənim bu APA'nın holdingimi bağlayın deyə demeyeceğini de bilirik. Və mən o zaman onu demiştim. Bizim fərqimiz buradadır, bəy. Biz bunun adını koyduk. Biz bunun adını koyduk ki, məsələ sən, budur. Rüsalə Mahir kızı çox böyük bir addım attı. Deyilə niyə görə? Bilirsən, o qədər alıda olmuşsunuz. Əslində, praktikinə götürəndə Çiv üçün ən böyük önəm daşıyan şey ictimai rəydir. Yəni, bütün dünyada belədir. Çiv üçün bir nömrəli mühüm məqam ictimai rəydir. O üzrxahlıq edəndə də, təqsib verəndə də, düzgün informasiya verəndə də hər şeyi ictimai rəy hesab edir. Müsələ Mahir qızı çıxdı, özündə güc tapdı, etiraf etdi ki, cəmiyyət, mən sənə yanlış informasiya vermişim. Və o ictimai rəy qarşısında o duruma düşdüyünə görə də çox abanlı şəkildə addım atıldı. Bəlkə fərqində deyilsiniz. Gəlin belə danışaq. Yəni bizim özümüz Müsalə Mahirqız və o APA'nın niyə bağlanması deyilir. Siz isə təbii ki, ictimai rəyin faydası yoxdur. Çünki siz ictimai rəylə işləmirsiniz. Amma ictimai rəylə işləyən kimlər bilirlər ki, ictimai rəyin qiyməti nədir. Siz ona görə fərqli düşünürsünüz. Biz ictimai rəyi təsis edənlərik. Sizin ictimai rəyi bu qədər bulandırmalar cəhdləriniz var, biz Azərbaycan mediasını gətirib bu günə salıbsınız. Kim defa ile mertbaat şurası. Biz onu danışırız. Aslında ben dediğim gibi. Ne baş veriyor? Evet Bey, yakın günlerde APA açılsa ne diyeceksiniz? Açıla bilir, açılsın. Zaten ben APA'nın APA'nın bağlanmasını anormal hesab ediyorum. Vallahi o kadar söz tapıp deyirler. Dün elekçiler müdafiə edən adam bir sahib çıxmırsa ben bilmirəm de ne deyim size. Kime? Size. Kardeş, ben senden korkmuram. Ben sana deyirəm ki, ben adamla görüşmemişim. Sen çatmır söhbət. Sen informasiya dəstəyi vermişsin. Kardeş, informasiya dəstəyi mən verməmişəm. Amma vermişəmsə əcəb eləmişəm. Burada nə qəbahət var ki? Adam reçet, araşdırmamışam. Reçet, mətbuat şubasında oturanlardır. Niyə? Ev alanlardır. Bəli, hamıya demirəm, hamıya demirəm. Lütfen mən hörmət edin, rəhmət olmasa. Çünki bu verilişin icazəniz moderatora gəlməmsə, siz artıq tamam başqa məcraya keçir söhbətlər. Lütfen suallara keçək mümkündürsə. Xeyli sizin sözlərinizə və belə deyək, dediyiniz açıqlamalara rəy verənlər var. Murad Xan Hacısoy adlı oxucumuz deyir ki, salam Semih xanım, Əvəz bəy və Müşfiq bəy, xoş gördük, sualım belədir. Sizin fikrinizcə, nəyə görə Prezident bu 16 il ərzində ölkə kanallarında müsahibə vermirdi? Sizin fikrinizcə, nə dəyişdi ki, Prezident bu addımı attı? Sizcə, bizlərə nə baxsa Prezidentin debatlara çıxması ehtimalına şahid ola bilərik fikrinizcə? Mənə də sual. Sual hər ikinizə də qısa-qısa cavab verin ki, çünki vaxtımız da Prezident bizim müxtəlif formatlarda Azərbaycan jurnalistləri ilə dəfələrlə görüşüb, gözlənilənlə də artıq dərəcədə. Şəxsən mən özüm 8 dəfə onun görüşlərində olmuşam və canlı ünsiyyətində olmuşam. 2 dəfə mətbuat şurasına gəlib, oturub və çox sərbəst söhbət edib.
binaların açılışında oturup orada jurnalistlerlə çox geniş auditoriya ilə, yəni hətta Azərbaycanda nə qədər jurnalist varsa dəvət etmişlər və bir neçə dəfə açıq sərbəst söhbət olub. Çox səmimi söhbətə gedib, dəfələrlə media açıq adamdır, istənilən sualları da cavablandırır. Burada problem yoxdur. Yəni indi tet-a-tet bir nəfərlə oturub, yəni müsahibə vermədə söhbət gedirsə, artıq bu da yeni bir etapdır. Görünür indi jurnalist və prezident arasında, yəni o siyasət yürüdən arasında müraciət ediblər, vəziyyəti dəyərləndirirlər. Amma prezident bundan daha önəmli olan, daha geniş formatlarda dəfələrlə, ən azı 8-ində mən özüm iştirak etmişəm, görüşüblər orada. Yəni gözlənilməz bir şey deyil. Aydındır. Xeyli rəylər var. Azər Həsrətin bir rəyi var. Əvəz bəy deyir ki, Əvəz bəy bir vaxtlar sizinlə eyni masa arxasında oturub Azərbaycanda media azadlığı üçün mübarizə apardığını iddia edən İkram Rəhimov reket fəaliyyətinə görə tutulub. Vaxt vardı mən bu adama görə tənqidlər səsləndirirdim, əvəzində təhqir olunurdum. Bunu necə şərh edərdiniz deyir Azər bəy. Azər bəy də qarışdırır. Bunlar bu deyir yalançının yaddaşı olmaz. Yalançı demək istəmirəm Azər. Bəs sən ya bloqundan xəbərin yoxdur. İkram, ya Qurandan xəbərin yoxdur həqiqətən. Bir stol ətrafında oturub nəyisə bir yerdə sən link də atıblar. Mən o linki media, göstərəcəm. Media, tamam. Media komitəsinin media qrupunun bizim media klubdur, qarışdırma adını. Hər şey qarışdırsa. Toplantısında İkram Rəhimov olmayıb. Və İkram Rəhimov da biz media klubuna qəbul eləməmiş. Hansısa bir xəbər ola bilər və onu da verə bilərsiniz, heç bir problem yox. Xəbər verməmsən, onun informasiya siyasətini müdafiə etmirsən. Kimdir, qardaş? Sən, sənin saytın, sənin kuralda gedən informasiya. Mən, vermirsən və onun haqq olduğunu, mətbuat şurasının haqq olduğunu vermirsən, sənin haqqında var. Bəli, çoxundan haqq, o heç. Bəli, bir də biz indi bir... Dinləməmsən, Lentin. Bir həbs olunan... Ay, deyil, media adamla yaraşa şeydir o. Toyuq al verir, adamı. Toyuq alıb adamı şantaj edir. Bəli, biz bir reket jurnalistə görə burada bu qədər gərginlik yaradacağıq mı ki? Bunun mövzu bəhsələməməlisiniz. Yox, anladım. Şamil Cəfər adlı oxucumuz deyir, Müşfiq bəy yaxşı kişinin yaxşı olduğu kimi yaxşı iqtidarında yaxşı müxalifəti olar deyir. Bütün yaxşı və pisin hamısının kökündə də qüvvələr dayanır. Bu bir rəydir. Rövşən Əhmədov deyir ki, hər birinizi salamlayıram, amma gəlin səmimi olaq. Qarabağa əldən çoxdan çıxıbdır Qarabağ. Qarabağ probleminin əvvəldən demokratik dəyərlərə söykünən rejim qurulmalıdır. Təşəkkürlər deyir. Emir Mehdi deyir ki, 26 ildir boş-boş danışmalar var, amma ortada heç nə yoxdur. Emir Mehdi deyir ki, xanımına sual verin, məqsədi nədir, siyasətlə məşğul olur. Kimə verirsiniz Emir bəy sualı, anlamadım. Lütfən dəqiqləşdirin kimə verdiyiniz sualı, mən də soruşum. Vüqar Qurtqanlı adlı oxucumuz deyir ki, jurnalist həmkarımız, salam hər kəsə Müşfiq bəy deyir. Mətbuat Şurası yarandığı gündən bugünə dək ölkə mətbuatının canlanması üçün hansısa addım atıb mı? İkinci sual, hansısa məmuru şantaj eləmək və pul almaq, yoxsa hakimiyyətdən maddi yardım alıb susmaq daha təhlükəlidir. İki sual verir. Kimisə şantaj edib pul ummaq jurnalistika prinsiplərinin tam ziddi və çox təhlükəlidir. Dövlətdən maliyyə dəstək almaq dünyanın ən inkişaf etmiş ölkələrində, ABŞ-dan tutmuş, Almaniyadan, İsveçdən, Avstriyadan tutmuş, dünyanın bütün aparıcı dövlətlərində var. Azərbaycan da postsovet məkanında bu praktikanı ilk tətbiq etmiş ölkələrdən biridir. Bəli, variantlar müxtəlifdir. Yəni, söhbət... Mən çox maraqlı. ABŞ-da, Almaniyada, İngiltərədə jurnalistlərə ev veriblər. Var elə bir təcrübə. Azərbaycanda belə deyək ki, tətbiq olunan variant orijinaldır, özünə məxsusdur, yox, ev vermə praktikası olar da yoxdur. Amma kibə birbaşa maliyyə dəstəyi göstərməsi ABŞ-da, hətta sizin, əzizim, bütün dünyanın başına götürmüş Azadlıq Radiosu hardan maliyyələşir? Deyə bilərsən? Dövlət Departamentindən. Kongresdəndir. Kongresdəndir. Departamentdən başladı. Hamısının maliyyəsinin kökü dövlətdəndir. Amerikan Səsinin də, Azadlıq Radiosunun da, hətta dolayısıyla BBC-nin də, obrisinin də, hər birinin nə qədər qanadın mövzunun müzakirəsidir. Və Azərbaycanda olan KİF fondunun, Sevinç xanım, modeli mən 3 ölkədə olmuşam. Avstriyada da var, İsveçriyədə də var, başqa dövlətlərdə də var. Avropanın aparıcı nə qədər ki dövlətləri var, inkişaf edilmiş dövlətlər var, hər birində KİF DF-nin modeli və dövlətin maliyyəsi var. Yəni, bilmirsən, tanış ol. Mən şəxsən 3-ün ofisində olmuşam. Bizim ölkəmizdəki modellər... Bəli. Ən demokratik idi. Müstəqil jurnalistlərin ən demokratik susdurulmasına, müstəqil qəzetlərin bağlanmasına. Siz dediniz ki, o köpək ölüsünə hansı kontekstdən baxma məsələsi var da siz elə görürsüz. Yəni mən qınamıram da sizi. Gözəl görürsən, o sən gözəlliklə çəkəbi də qarışdırırsan. Qarışdırılan gözəldir. Jurnalist həmkarımız deyir ki, eyni zamanda Rəhim Hüseynov mənə zəng vurub, saytdan yazı sildirmək üçün günlərdir. Rəhim Hüseynov kimə zəng vurmuyub? Hətta pulda təklif edib deyir oxucumuz, amma indi məlumat hazır mətbuat şurasında deyil. Tanınmış jurnalistlərdən biridir.
Çağırın soruşur. Ya adam mətbuat şurasında deyil, istənilən bir adam orada ağzına gələni yaza bilər. Biz də deyilik. Biz də deyilik. Mətbuat şurasında. Niyə bizi müzakirə edirik? Qardaş, mən özümə cavab deyəm. Vurduyam. Nə istəyirsənsə deyil. Əgər məsələ çətin olanda deyirsən ki, özümə cavab deyəm. Məsələ bir şey olanda biz üstümüzə düşürürsən. Sənin qərarı Hüseynov haqqında verdiyin informasiya yanlışdır. Qardaş, jurnalist yazır ki burada, baş redaktor. Kim deyə bilirsən jurnalist? Yuqar Qurtqanlı tanıyıram, sən də tanıyırsan. Yuqar Qurtqanlı yazır ki, orada yazır ki, Rəhim mənə zəng eləyib. İndi pul da təklif edir. Var, var əlində faks, zəhmət olmasa versin deyəcək. Sözü deyil, deyil, mənim. Var əlində faks, əlində faks versin hüquq mühafizəsinə. Bu işlərə bak. Aydın, işlərini qardaşım, bars əlində pak versin, hüquqlu hazır orqanlar. Mən də gedim onu dəstəkləyim. Azər Həzrət yazıb yenə ki, əvəz bəy, özüm kimi əminə müşfiq ələsgərliyə heç vaxt heç kimdən bir qəpik pul almayıb, ala da bilməz, deyir. Ay, Azər Həzrət, başına dönüm, sən elə bir burada... Nə bilirsən, harda əmin? Qardaş, mən əmin eləyirəm, məni tanıyan bütün adamlar, sən də bilirsən ki... Azər Həzrət necə deyə bilər? Qeyri-legal... 24 saat bir yerdə qalırsınız, necə deyə bilər Azər? Biz yaxın insanlarıq, əqidədaşıq, bilirik nə başlayır. O bilir ki, Azər bizim mətbuatın onu sən gəlir. Sən o gətir, ona görə. Yox, yox, yox. Mən çox istəyirəm, siz keçmişdən dostsunuz, hər kəs bildiyimə qədər. Mən də... Düz deyil, mən də sizin eyni zamanda... Davamız mətbuat davasıdır, sevmişim. Anlayıram, niyə hər fürsətdə birbirinizin üstündə bu qədər qışqırırsınız? Axı, siz həm də dostsunuz, həm də... Bizə nə qədər insan baxır, indi mən... İdik. Yox, eyni zamanda... Sən, Əvəz bəy də, köhnədən gəlmə, Əvəz bəy... Yox, narahat olma bir şeydir. Əvəz bəy də, köhnədən gəlmə, cəhvət təfəkkürü var. Yəni, açığı da adam belədir. Mən heç bir zaman, heç bir partiyamda... Dostlar düşmən olmaz, mən də onu bilirəm. Düşmən deyil, yəni eləməsin, əvəzdir. Onun üçün də başırsınız biraz o baxımdan. Tək elə düşmənlərimiz əvəz kimi olsun. Tək, heç kəs düşmən olmasın, mövqelər də alarsın, əsas məsələ odur. Heç olmasın, sizə təşəkkür edənlər var, Süleyman Məmmədzadə, Əvəz bəy eşq olsun deyənlər var. Çox adam da bizə təşəkkür edir, bizi qınayırlar ki, niyə? Hətta bir oxucumuz yazır, bax, mənə tənqid edirlər ki, niyə telefonla oynayırsınız Sevinç xanım? Mən telefonla oynamıram, telefonda sizin şərlərinizə baxıram, dəyərli oxucum. Tənqid edən də yeri gəlmişkən Xuralda ikramla bağlı yazılan yazının linkini atıb deyir Əvəz bəy dəstək vermək başqa necə olur bəs? Link burdadır. Əvəz bəy onun izahını verir. Siz o linkə bir baxarsınız. Çünki siz var var qardaş, ya sənin o qəzetdə xəbərin yoxdur. Ya da ki, yaddaşın üzü üstündə, yəni biraz belə indi yaşlaşırıq da. Rövşən Əhmədov deyir ki, Əvəz bəy var var çoxdur. Çox üzü üstündə sən sağ. İnformasiya deyil ha. Adam onun haqlı olduğunu ispat etmək üçün özü məxsusi materiallar. Yəni informasiya başqa şeydir. Savaşan hər kəs haqlıdır. Bu da sizin məqamınız. Rövşən Əhmədov deyir ki, Əvəz bəy siz çox düzgün yanaşırsınız. Təşəkkürlər. Yaxşı ki, azad düşüncəli peşəkar jurnalist kimi və ən əsaslı vicdanlı vətəndaşsınız. Kaş sizin kimi dəyərlərə sahib çıxanlar çox demirəm, 3-5 nəfər olardı. Deyir oxucumuz. Azər Həsrət deyir, Əvəz bəy eşitməkdə çətinlik çəkirik, çox yavaş danışır. Bəy, birə sündür danışır. Düzdür, bayaqdan bəri çox sənin dostum, sənin dostum, görürsən. Çünki hökumət mikrofonu verib. Müşfiq ələskərliyə. Hökumət mi olduq? Bazar bəy deyil. Biz ortaq mikrofon kullanırıq. Bu sizin bizə bir adım daha yaxınsınız bizə. Orxan mikrofonu ortaqdır. Ortaqdır, daha yaxınsınız bizə. Orxan Daniyal Ayıbzadə deyir ki, Müşfiq bəy, dünyanın inkişaf etmiş ölkələrində iqtidarlar xalqın problemlərini azad mediyadan öyrənib dərhal reaksiya verirlər. Siz deyirsiniz ki, Azərbaycanda azad media var. Əgər siz haqlısınızsa və ölkədə azad media varsa, onda niyə sizin müdafiə etdikləriniz xalqın fikrini öyrənmək üçün yeni qurum yaradıb, onun başına özü namizəd ola-ola başqa namizədə səs verən birini sədr təyin edirlər? Bu demək deyilmi ki, ya bu mətbuata hücum edənlərdənsiniz siz də, deyir. Nəyi nəzərdə tutur? Bilmədim, mətbuat şurasını mı nəzərdə tutur, QVDF-ni mi nəzərdə tutur, onu anlamadım. Biraz bəlkə medyafonu nəzərdə tutur ki, o varsa niyə uyaranır? Nəsə o təbii bir şey. Azər Kazım deyir, Əvəz bəyə eşq olsun. Xeyli sizə eşqlər gəlib burada. Sağ olsun, hamısına hörmətim var. Müşfiq bəy, eynən də sizə eşq olsun. Çox sağ olsun, hamı təşəkkür. Lütfən. İlçin Baxışlı isə deyir ki, Azərbaycan mətbuatının günü Azərbaycan futbol günündən heç bir fərqi yoxdur. 100 minlər xərclənilib, nə qəzetlər var, nə də futbolçular, nə də uşaq futbol məktəbləri deyir oxucumuz. Bu da bir mövqeydir. Yenə eşq olsunlar, oxumuram. Elyar İsmailovoğlu deyir ki, Azərbaycanda mətbuat normal olsaydı, sosial təhqiqatlar mərkəzi yaradılmağa ehtiyac qalmazdı. İctimai rəyi mətbuat işıqlandırmalı idi, amma işıqlandırmır. Mətbuatımız yalnız hansısa məmur işdən çıxarılandan sonra onun haqqında yazmağa cəsarət edir. Təktik jurnalistləri çıxmaq şərti ilə deyir. Razısınız ümumiyyətlə bu mətbuatla bağlı verilən bu təsbitə? Təbii ki, əslində bizim dediklərimizdir, təbii ki. Media varsa, Sevinç xanım, media varsa, müstəqil media varsa, ölkədə bütün problemlərin açarı odur. Mən bir şeyi xatırladım, bu yadıma gəldi. Yadınızda da bir zamanında Heydər Əliyev canlı yayınlarda, müşavirələrdə deyildi ki,
Mən ailəsində axşam iç xəbərdə filan verilişə baxdım. Və onunla problemlər həll olunur. Bugün Azərbaycanda mediayla bağlı yaradılan bütün qurumların hamısı, düzdür, cənab İlham Əliyev də son Şahinlə müsahibəsində deyib ki, müəyyən mediayla. Ancaq bu zaman o zaman deyil axı, biz onu bilirik. Yəni medianın müstəqilliyi bütün ölkələrdə, keşke o müşrik ərəsiyyənin içindəki o ümitlər göyərsin. Mən mediyadan mıyım? Mən istəyirəm ki, media müstəqil olsun ki, mən də qəzetimi çıxardım, yenidən başlayayım, bir şeylər görürüm. İmkan versiz olacaq. Amma bax, sizə itiraz edən də var. Mübariz Türk deyir ki, məntiqi yoxdur Əvəz bəyin. Necə olur ki, Kivdefidən maliyyə yardım alan Yeni Musavat özünün dediyi kimi şəffaf hesabat verir. Amma o biri qəzetlər vermir. Məgər Kivdefi adlı bu qurum ancaq Rauf Arifoldan hesabat alır, digər mətbuat orqanlarından yox deyə soruşur. Yox, mən demədim ki, Rauf Arifoldan dəqiq hesabat verir. Mən dedim, Rauf Arifoldan məsuliyyətli adamdır. O hesabatını verir. Amma sən özün verirsən hesabat. Mənim nə hesabatım? Kildəfədə maliyyə alır. Deyəcəksə, bəli, mən vergilərə hər 3 aydan bir, 4 aydan bir, rübdən bir yeni verirəm. Məndə nə qoyursunuz ki? Siz mənim üstümlə media siyasət, sizin tək bu üçün ələsgər deyil. Söhbət Kildəfə qədər, Musavat qədər, digərləri qədər. Tantman belə keçibsiniz. Mənim fəaliyyətim yoxdur. Niyə yerlər? Qarşıqla bir dənə argument deyək, qoy biz də onun ətrafında fikirsəm. Bayaqdan anca üstündən. O savaş cəhətlərində tankla, mətbuat şurası, kimdir, sizin kömək elədiyiniz hökumətiniz, deputatlarınız, hamısı. Sən mətbuat şurasının tövsiyələrinə qulaq assaydın, sən hazırladığın materialları jurnalistlər standartı əsasında hazırlasaydın, özün dediyin duruma düşməzdin. Aydındır. Vüqar Qurqanlı yenə fakt olaraq, sən o vaxt yazılan hamısı müzakirə olunub, şikayət doğrayan yazılar hamısı. Mən onu qayıtmaq istəmirəm, şübhə. Biz 2011-də mən tutulmamışdan bir-iki gün əvvəldə bizim müzakirələrə. Bir debat uz olubsınız. Siz bir gecədə 6 icra başçısından ərizə daxil edirsiniz. Mən niyə alım axı icra başçısından? Siz eləyibsiniz. Bir deyildi, sizin ay ərzində. Sizin arxanızda duran güc eləyib. Ay sağ ol. Niyə o ay, niyə həmin, üzr istəyirəm sizə, niyə həmin ay ərzində sən o qədər yazı yazmışdın? O yazılar hamısı bir ay içərisində yazmışdın. Sən bir eyforiya deydin, başa düşürsən, nə səbəb deyilsin. Mən indi eyforiyadayım, mən izləyicilərin mətbuatın eyforiyasındayım. Sən hər kəsə ilişirdin, hamı da durub bir şikayət verirdin. Tamam, izləyicilər narahatdırlar, hətta gərginliklə izləyirlər və hətta zarafatla bəziləri də deyir ki, kimsə kimisə vursun ki, bu məsələ yekunlaşsın. Artıq məsələmizə bizim bu cür maraqlı debatımızı, səviyyəli debatımızı belə deyək də, başqa bir qiymətləndirirlər. Orada kimsəni üzr istəyirəm, xarakterimdə yoxdur, vurmaq deyil. Mən istəyirəm ki, yaxın dostlarımız islah olunsunlar. Əgər media adamıdırlarsa, medianın standartlarına əməl etsinlər. Günah həsrində Azər Əsrətdədir. Üç Fügər Əsrətdədir, Azərbaycan mediasına o gətir. Ona görə tez-tez yazır. Bak, 5 dənə var, birini də yazacaq indi. Mənə də həmişə etiraf edib, düz deyirsən. Qardaş, Azər haqqı yanındadır, həmişə haqqı yanında olmuş adamdır. Ona görə də o həqiqəti mənə dəstə vermir. Sənə sual verir. Sən yayınma, mənə dəstə deyil, sən onun sualına cavab ver. Mövqə bildirmə, kimin dostudur, kimdir, nədir? Vüqar Qurtqanlı yenidən deyir ki, az öncə o deyən jurnalist deyir ki, Seymiş xanım, Rəhim Hüseynov mənə pul təklif edəndə mətbuat şurasında çalışırdı, hələ çıxmamışdı oradan. Niyə verməyib onu hüquq mühafizə orqanlarına? Niyə müraciət etməyib? Ondan təklif edək ki, həmin əgər elə bir səs yazısı var, sən də dəvət edin bir dəfə, elə Vüqar da gəlsin, danışsın. Desin, danışın, varıb sənə də fakt deyərdi də. Tamam, Mübariz Türk adlı oxucum istədik ki, Seymiş xanım, studiya Qurani Kərim gətirir, müsahiblər, xüsusən də Əvəz bəy. Müqəddəs kitaba əl basıb desinlər ki, yalan danışmırıq. Biz də inanaq, deyir oxucu. O da bir gözəl variantdır. Ola bilər. İlərki zamanlarda biz İslam dövləti quranda eləyə bilərik. Qardaş, mən and içsəm də içməsəm də sözümün sahibiyəm, inanmadığım şeydə danışmıram. Yəni, bu mənim həyat kredomdur. Bizim oxucularımız bilir, tanıyır. Aydındır. Hər kəs də tanıyırlar və xeyli də tanıdıqlarına görə də çox maraqlı bizim təxmin etmədiyimiz bir çox məsələlərə toxunurlar. Məsələn, Hüseyin Miriyə Heydər deyir ki, Qarabağ Azadlıq Təşkilatı neynədir ki, Qarabağ Komitəsində neynəsin? Bunun özü də bir növ parçalanma deyil. Bizim mövzumuz deyil. Yox, yəni replikadır. Ədalət naminə razılaşsaydınız, bax bu burada canlı yanda, biz bayaqdan burada danışırıq, açıq. Bu qədər vaxt ayırmaqdansa, sənin o yoxdur, verməmişəm dediyin materialı bir dənə Xural qəzetinin arxından götürərdik, qoyardıq və tamaşaçılar baxardı, görərdik ki, kim düzgün danışır, kim yanlış. Amma başından demişəm ki, onu. Yəni, gözlədiyiniz oldu, Azər Həsrət yenidən bir reaksiya yazdı. Sizə dedi ki, Əvəz bəy, necə olur ki, Amerika medianı maliyyələşdirəndə olar, Azərbaycan isə maliyyələşdirəndə yox. Çünki Azər bəy, Amerikan idealizminin, Amerikada dövlət mexanizmlərinin işləyişinin, sərt qüvvətlər ayrılığı olduğunun, özgür fikrə hər kəsin sahib olduğunun fərqini bilmir. Gərək Azər bəy onun üçün getsin Amerikan idealizmini oxusun. Amerika hansı təməllərdə yaranır? Azər bəy Amerikada dəxilənlər olun, mən də olmuşam. 100 dəfə ola bilərsiniz. Mən də olmuşam. Sizin təfəkkürünüz totalitardırsa, təfəkkürünüz bu ölkənin mediasını belə ağlar günə qoyubsa,
İstəyirsən 10 min dəfə ol. İstəyirsən ki, lav evdə yat. Qardaş, biz modern insanlarıq, yeniləşmək istəyirik. Sənsən qarşı çıxan. Bizdə, təsəvvür edin ki, bizim dəhşətimiz oradadır ki, bəli, bizi idarə edən modern, görkəmli, bəmbəyaz, gözəl, yaraşıqlı cavanların hamısının beynində bir diktatura əcdahası oturub. Onlar bu milləti bu günə salır. Qardaş, nə dəxli var? Deyimsən, demirsən, dəstək verməmsən, var arxivində, deyirik 2 dəqiqə baxa bilərik, orada həqiqət çıxar ortalığa. Qardaş, nə dəstək vermişsən? Mən o informasiyaların hamısını vermişəm. Mən deyirəm ki, media klubunda olmayıb bu adam. İnformasiya yox. İnformasiya dəstək ola bilər. Himayə, qardaş, mən sizə vermiş kimi himayə eləmirəm. Mübariz Türk adlı oxucumuz məqamla bağlı bir maraqlı sual verir. Deyir ki, Əvəz bəy deyir ki, Reket jurnalisti informasiya dəstəyi verməmiş. Amma sonra ard-arda təkrarlayır ki, həmin Reket haqqında xəbər verib, dəstək xarakterli yazı verib və s. Bəs bu Reketə informasiya dəstəyi vermək deyil, bəs informasiya, nədir? Baxın, yerim salatın gedir. Sakin. Nə adam haqqında? Nə zəhmət var? Adam tutulub. Qısa, informasiya vermir. Qısa. Yox. Çaşdırma cəmiyyəti. Sən himayə etmirsən onu. Ona kimi? İnformasiya dəstəyi verirsən. Mən adamı görməmişəm, bir dəfə oturmamışam, mən himayə edirəm. Niyə informasiyanı yadda saxlamışsan? Niyə bu cür verirsən adamı? Bəs bunu niyə vermirsən? Nəyi? Dünən açıqlanan informasiyanı. Hansı informasiyanı? Ki, İkram bəy olur. Adamın səsi yasiyyəli məlum olub ki, mən o informasiyayla razı deyiləm. Mən razı olmadığım şey deyiləm. Yazda yaz ki, mən razı deyiləm. Mən sizə deyirəm ki. Niyə yazmırsan? Sən mənim iş rejimimi bilmirsən axı. Mən sənə deyirəm ki, hər hansı bir insanın haqqında əməliyyat qrubu onun səsini yazmaq olmaz. Olmaz, konstitusiyanı dəyişibsiniz, özünüz dəyişibsiniz. Deyirsiniz ki, insanın razılığı olmadan siz hər bir insanı elə tələlərə sala bilərsiniz. Mən sizin İnsan bu tələlərdən çıxmışam. Mən gözəl bilirəm ki, adamın üzünə necə adam gəlir. Qardaş, siz bu ölkənin 6-13 adamını, tanınmış adamını mənim üzümə qoymuş. Əvəz, niyə yazmırsan dediklərini? Niyə yazmamsan, niyə yarda satın? Hamısını yazmışam, hamısını yazacağım. Azər Həsrətçili deyir ki, siz niyə düşündünüz ki, mən narahatam, sadəcə Əvəz bəyə bəzi mətləbləri xatırladıram, deyir oxucumuz Azər bəy. Anar Mahmudov deyir ki, Azər bəy, məlumatlıyam, təşəkkür edirəm, gec də olsa reaksiyanıza, mənim prosesim 8 aydır davam edir, 3 ildir ki, diffamasiya ilə bağlı məhkəmələrdəyim, məni maraqlandıran odur ki, 4 ilə yaxındır, tam müstəqil, heç kimə sığınmaq istəmirəm, təzyiqlər qarşısında tək qalmışam, amma məni 2 dəfə çağırıb təmbih edən mətbuat şurası bir dəfə də olsun münasibət bildirmir, niyə heç olmasa araşdırmır məni? Bəlkə media üçün rəkəyəm? Müraciət edirmi? Anar Mahmudov, tanıyırsınız da jurnalisti, məhkəmə işləri. Anar Miftəliyev də deyirsən. Yox, Anar Məmmədovdan söhbət gedir. Anar Məmmədov. Kriminal. Bəli, saytının rəhbəri. Müraciət edirmi mən soruşum? Bəli, Anarla biz bir işləmə danışırıq. Cavab versin, müraciət edibmi deyə biz də onu oxuyaq. Sadəcə hamıdan çox kömək yazdığınıza görə Azər bəy, siz ki məşğul adamsınız, mənim kimi pensioner deyilsiniz. Tərlan Eyvazov Azər bəyə cavab verir. Deyəsən, oxucularımız da artıq sizin bu polemikadan ruhlanıb, öz aralarında polemika aparırlar. Tural İsmailov deyir, Mətbuat Şurası jurnalistlərə tənqidə dözümsüz məmurlardan da, insanlardan da qoruyub, həmişə bilib-bilmədən şərhlər yazmaq lazım deyil, deyir. Və eyni oxucumuz yenə deyir, əmdə həmkarımız Tural İsmailov, Mətbuat Şurası bugün Azərbaycanda medianın inkişafı üçün əlindən gələn edir, bunu danmaq olmaz. Azər Həsəs sizə cavab verdi ki, Əvəz bəy, Amerikanın nə olduğunu mənim qədər bilmirsən. Buna əmin ol, xatırladım ki, mən Amerikaya da işləyəndə sənim kimi dostlarımın onlardan xəbəri belə yox idi, deyir Azər bəy. Olabilir. Keşki tanısaydı Amerikanı birazcık. Oxuyub, yaşayıb onu. Əvəz bəy, mübahisə etdik ki, Əvəz bəy, doğrudan da siz sadəcə xəbərçilik edib xəbər yayır və yayırsınızsa, o zaman haqqında məlumat yaydınız, müdafiə etdiyiniz... Amma indi Amerikanı misal etmək heç yerinə düşmədi. Bütün gətirdiyin argumentlər öz əleyhinə işləyir. Niyə? 2018-ci ildə dünyada ən pis durum Amerikada olub da, bilirsən. Prezident səviyyəsində... Demokratik ölkələrdə elə şeylər olub. Demokratiyadır o, prezident gedir şeyini xürürsün. Demokratiya yoxdur Amerikada. Asya ölkədə elə bir şey var. Amerikada demokratiya yoxdur. Asya ölkədə elə bir şey var ki, prezident özü gedən müxbirin üstünə. Ay müəllim, ay gözəl vətəndaş. Amerikada demokratiya var yoxsa yoxdur? Amerikanı demokrat ölkə kimi bilirsən yoxsa yox? Olub. İndi deyil. İndi media sahəsində deyil yox. Mənim dediyim oldu ki, Trumpın yanlış hərəkətləri varmı? Amerikan seçki sistemi, Amerikan kamuoyu ictimaiyyəti Trump ikinci günə seçməyəcək. Vəssalam. Biz politik demokratiyanın olduğu yerdən danışırıq. Ay sağ ol, seçici rəyindən asılıdır. Yox, biz də seçici. Amma siz belə gələndə bir çox danışarsınız, elə gedəndə başqa bir danışarsınız. Hə, bunu Bayramov adlı oxucumuz deyir ki, bu mübahisənin sonu yoxdur. Dünyada yazılı media necə edirsə, siz də elə edəcəksiniz. Yəni
hər özündə güclü bir çətir tapacaq və elə fəaliyyət göstərəcək. Media azadlığı da sonuna qədər olacaq. Məhdudiyyəti isə öz çətirini tənqid edə bilməyəcək. Dünyada isə yazılı medianın yüksək tirajları var deyir. Oxucumuz xeyli rəylər var, amma bizim vaxtımız artıq bitmək üzrədir. Dediyim kimi, sizi izləyənlər də çoxdur və davam da edir, amma bunun sonu yoxdur bu şeylərin hər birini oxuyub və davam etməyə məhz arz edir. Növbəti dəfə başqa müzakirə edəyək. Və son olaraq bu müzakirədə təşəkkür edirəm ki, mən danışmağa imkan vermədiniz. Amma mən suallarıma minimumda olsa vermək imkanı qazandım, oxucuların da suallarını səsləndirmə imkanı qazandım. Son olaraq bu həm bu debatdan, həm də ümumi müzakirəmizin nəticəsindən. Səhər xanım, həmişə olduğu kimi Azərbaycanda media sahəsində inkişaf var, dinamika var və bu inkişafı fasiləsiz etmək üçün, daimi etmək üçün dəyişikliklər, islahatlar həyata keçirilir və yenə də həmişə olduğu kimi bu islahatların qarşısını almaq üçün Azərbaycana hücum var. Çünki Azərbaycanda media sahəsində islahatlar, dəyişikliklər tamamlanarsa, burada Azərbaycan özü dünyaya çıxış imkanı əldə edəcək, dünya ictimai rəyinə təsir imkanı əldə edəcək və bu Azərbaycanı gözdən salmaq üçün daim mübarizə aparan qüvvələrə sərf etmir. Ona görə də onlar bu prosesin qarşısını almaq üçün hücumdadırlar, kampaniya aparırlar. Bilərəkdən və bilməyərəkdən çox təəssüf ki, Azərbaycanda da onlara dəstək verilir. Bunlardan bir qismi 5-ci kolon üzvləridir, bir qismləri də əvəz və kimi bilməyərəkdən o hadisələrin toruna düşüb. Qardaşım, heç bir şey baş verməyəcək, hər şey yaxşı olacaq, yaxşılığa doğrudur. İnkişaf prosesi davam edir, sadəcə inkişafa dəstək olmaq, dəstək verə bilmirsənsə, bir qırağda durub nəticəni gözləmək lazımdır. Belə. Buyurun. Buradan bura, iki daşın arasında biz son bir yaxşı bir mesaj, bir pozitiv bir mesaj verməyin əvəzində həmin o leşə baxırlar, gözə baxmır. Deməli, mən heç bir kolonun üzvü deyiləm. Bunu hamıdan çox siz bilirsiniz. Və heç bir kimin də toruna düşməmişəm. Kimsə düşürsə mənim toruma düşür. Və mən Azərbaycan müstəqil mediası üçün bütün ömrümü qurban vermişəm. Qəzetlərimi vurubsuz. Hər şeyi darmadağın eləyibsiniz, yerlə bir eləyibsiniz. Mən 5 ildir həbsdən çıxmışam, hələ özümə gələ bilmirəm media sahəsində. Bütün bunların hamısı sizin o qara gözlərinizə qurban olsun. Amma kaş ki, dediyiniz olsun. Bu ölkədə bir yaxşı media gəlsin və mən əminəm, biləsin. Kənardan Azərbaycana uzanan əllər var, ha? Müstəqil media o əlləri kəsənən önəmli vasitədir. Siz burada bu pəncərəni genişləndirəcəksiniz, siz burada digər pəncərələri genişləndirəcəksiniz. Biz gələcək Yeni Müzavatın redaksiyasında dalaşacaq, qırğın eləyəcək, Xuralar redaksiyasında eləyəcək, kənara ehtiyac olmayacaq. Bu anlayışı, bu hazırlığı bilmək lazımdır. Bəli. Azərbaycan mediası, dünya mediasının standartına çıxmalıdır. O mövzuda sizin o pozitiv fikirləriniz kaç ki olsun, biz də işimizlə, gücümüzdən məşğul. Aydındır. Həmən pozitiv tonlarla bitirmənizə görə hər kimsə təşəkkür edirəm. Çünki ölkədə yaxşı medianın olmasını hər ikimiz, hər ikiniz və hər üçümüz və məncə də mediadakı hər kəs arzulayır. Bu belə studiyaların sayı çox olsun, belə debatların sayı çox olsun ki, hər kəs də öz fikrini debat çərçivəsində, etika çərçivəsində bildirə bilsin. Təşəkkür edirəm sizə bir daha oxucularımıza bizi bu dəqiqələr ərzində dinləyən, izləyən, eləcə də diqqətlə hər sözünə, hər kəlməyə şərh verən oxucularımıza təşəkkür edirəm. Növbəti verilişlərdə yenə sizi, bizi, cəmiyyəti maraqlandıran mövzular və qonaqlarla qarşınızda olacağıq. Sağ olun, salamat qalın. Sağ olun. Sağ olun.